Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi başladı. Bunu xatırla, mən sənə sonra bir söz deyəcəm. Birinci torta eləyəcək. Mən bir dəfə də sənətə gəlsəydim, bəlkə də mən aşbaz olardım. O keyfiyyətsiz musiqi bir qırağa, amma bu keyfiyyətli musiqini də işləyirlər axı. Danışırsan, eləmirsən, sadəcə danışırsan. Bir də var, danışıram və edirəm. Bu meydan, bu səhnə, hər şey vardır. Çıx göstər də, nə olmalıdır? Musiqi hüceyrəyə təsir edir. Təbiətin səsi insanı sakitləşdirir və balanslaşdırır. O musiqi insanın bədəninə sağlamlaşdırıcı təsir göstərir. Tələbəm olub, həkim ona deyib ki, yaddaşı zəifləmişdir, siz mütləq toxumaqla məşğul olun. Verilişin baş sponsoru Sab ət və süd məhsullarıdır. İllərin dadı süfrələrin bəzəyi olan Doktorskaya, Qavəji kalbasaları, Gəncə dovğası, pəhriz kəsmiyi, cürübücür olan Sab ət və süd məhsulları halal məhsulların istehsalçısıdır. Sabın bir döymə sucuğu var. Bir dəfə dadan yenə dadmaq istəyir. Hələ camışlı qatığı, əsl manqalların şahı olan kebablıq sosislərinin ləzzəti, halallığı, hər bir prosesi müasir texnologiya, unikal reseptura və keyfiyyətə daimi nəzarət prinsiplərinə əsas götürərək hazırlanır. Sab illərdir, yalnız halal məhsullar istehsal edir. Hər vaxtınız xeyr olsun, sabahınız xeyirliyə, gözəlliyə, pozitivliyə açılsın. Kanal S, səhər saat 7. Təbii ki, biz artıq sizi salamlayırıq. Xeyirli sabahlar, hörmətli tamaşaçılar. Sayqa Cahid və Fariz İlyasla bərabər həftə içi 5 gün səhər saat 7-dən 10-a kimi Kanal S-in efrində, səhər dəmində sizin qarşınıza çıxırıq. Bir-birindən maraqlı, istedadlı, rəngərəng qonaqlarla bərabər əlbəttə ki, sizin gününüzü xoş etmək üçün, sizə dolğun, maraqlı məlumatlar çatdırmaq üçün və istedadlı insanları sizə daha yaxın etmək üçün bugün də bu ənənəmizə sadiqik. Bəli. Yenə də çox artıq studiyamızdan da gördünüz. Yəqin ki, əl işləri və s. var, bəli, hazırlıqlar gedir. Bəli, bugün nələr var, nələr. O, belə gündəlik, belə olur. Ay. Mənim disklərim hardadır? Bu sumkama yerləşməz. Belə-belə şeylər, belə-belə kamlara. Hər zövqə uyğun. Əlbəttə. Hər zövqə uyğun əl işləri var. Amma bu əl işləri haqqında birazdan danışacaq. Onları kim hazırlayır, nə vaxta hazırlayır, necə əldə eləmək olar, sizə hamısını çatdıracaq. Əziz xanımlar, bilirəm ki, xanımlar üçün çox maraqlıdır. Amma bugün Ella gəlib çıxa bilmədi. Dedi, mən gələcəm, hələ Allah yox, nə vaxt. Mən də dedim, Ella, sən gəlmə. Gəlmir, sən dedin, heç gəlmə. Yox, dedim, sən bugün gəlmə. Fariz sənin repertuarına müraciət edəcək, özümüzü isitmək üçün, biləz əl hərəkətləri eləmək üçün. Hər dəfə idmançı ola bilməz ki burada, elə deyil, idmanla məşğul olma. Bugünə qədər nələr eləmişik, gəlin onları yadımıza salaq. Və hansısa bir musiqi olacaqsa, nədən Farizin repertuarı olmasın? İndi sən elə danışdın ki, Sayqa, cəmaat elə biləcək ki, mən bugün burada pilates hərəkətləri göstərəcəm. Yox. Onu elə bilməyəcəm. Yox. Amma qəlbləri isidə bilərəm. Biz ifanı edirik, onlarsa yavaş-yavaş idmana başlayanda sənin mahnıvın ritmində belə-belə. Deyir, soyuq əllər, isti ürəklər. İndi mən də Ella xanım hər dəfə gəlirdi, bədən isidirdi. Mən də bugün ifandan sizin qəlbinizi istəmək istəyirəm. Qəşəng bir romantik mahnı gələcək. Mən artıq başlamışam idmana. Görmədi bu mahnı sədalları altında o hərəkətlər eləyəcəksə yoxsa yox? Mən artıq başlamışam idmana. Uyğun olsa da, olmasa da görək necə alacaq. Görək də, görək. Amma bir adam var oxumaq istəyirəm. Çünki bu efirdə hələ ki oxumamışam onu. Bir adam var. Kimdir o adam? Kimdir? O adamdır burada, sənin yanında. Günlərin, ayların, illərin sənsiz ki
geçen her bir dəqiqənin mənası nə də anlamı var. Yoxluğun ürəyimi yaralar, varlığın sevgimizi coşturar. Yollara boylanan, tək səni axtaran gözlərim var. Sənə qucaq açan, səni qucaqlayan qollarım var. Dözə bilmərəm, sənsiz ölərəm, ayrı qalsaq. Bil ki səni səndən çox sevən bir adam var. Yollara boylanan, tək səni axtaran gözlərim var. Sənə qucaq açan, səni qucaqlayan qollarım var. Dözə bilmərəm, sənsiz ölərəm, ayrı qalsaq. Bil ki səni səndən çox sevən bir adam var. Təşəkkürlər. Bravo. Söz musiqi Fərhad Rəhimli. Buradan salamlayıram dostumu. Fərhadın hədiyəsidir mənə bu mahnı. Çox və sevərək ifa etmişəm. Fariz İlyas. Alqışlar gəlsin. Bəyəndin? Çox bəyəndim. Çox qəşəng mahnı, romantik mahnıdır. Çox qəşəngdir. Baxmıyorum ki, səhər ritm, amma bunun özündə də bir gözəlliyi var. Həmişə demirəm, qışqıra-qışqıra oyadıram cəmatı. Bugün boyu məlahətli səsində oyansınlar. Yatanlar yatsın, biraz da yatsın. Amma yox, yatıb eləməyin. Çünki nəyə görə bizim bugünkü proqramımızda artıq özünüz, belə deyək də, bəzi bizim aşbazlarımızı, bəzi artıq əl işlərinin məşğul olan bizim ustalarımızı, sonra bir çox insanları, idmançılarımızı tanıyırsınız, məşqlərimizi tanıyırsınız. Amma bugünkü qonağımız ilk dəfədir gəlir və çox gözəl bir xanımdır. Adı gözəl, özü gözəl, gözəl xanım. Buyurun, gözəl xanım, xoş gəlmişsiniz studiyamıza. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiniz? Yaxşıdır mikrofonum. Xoş gördük sizi də. Ay, nə gözəl adınız var. Kim qoyub adınızı? Bu işlər. Bu işlər. Babalar qoyub. Doğru da bilmirsiniz də kim qoyubsa. Bilirəm qoyan adamı. Yəqin dünyaya gəldə çox qəşəng bir uşaq olmuşsun. Deyib də ki, ay nə gözəl uşaqdır. Ay nə gözəldi bu. Bəli. Necəsiz gözəl xanım? Yaxşı, çox sağ ol. Siz necəsiz? Təşəkkür edirik. Səhər-səhər, pozitiv, əhval ruhiyyəli, gözəl bir proqramda. Nə gözəl bizə ki, nə xoş bizə ki, sizi salamlayırıq və siz də bizimlə bir yerdəsiniz.
tamaşaçılarımızı daha çox pozitivliyi, daha çox motivasiyanı ötürmək üçün əlimizdən nə gəlirsə biz onu edirik. Baxın, bu günləri yetərincə bizə ustalar olub, ustadlar olub proqramımızda və bu gündə sizi dəvət elədik. Nəyə görə? Çünki, məsələn, qaşlarla, daşlarla, belə muncuqlarla sumkalar, çantalar yığılıbdır. Amma, belə deyək, bu formada sap iplərlə hələ yığılmayıbdır. Yəni, elə bir qonağımız olmayıb ki, məhz bu cür dəmirlərin üzərində yıxsın və bu cür üzərinə güllər həkk eləsin. Lentlərdən güllər və hətta bunun içərisi belə, yəni astarlı, hətta lazım olsa buradan yerləri var ki, uzun seplərlə zincirləri olsun. Yəni, bax, bu belə baxanda deyirsən ki, hətta burada sizin deyirsən, incə zövq. Bəli, incə zövq. İnstagram səhifəmdir mənim. Ha, incə zövq. Nə gözəl. Nə gözəl. Mən sevirəm. Artıq siz öz brendinizi yaratmışsınız. Öz artıq, belə deyilə, brendinizin üzərində çalışırsınız. Bundan gözəl nə ola bilər ki, elə deyil mi? Çox gözəldir. Və ən çox sizdən, sizə müraciətdə hansı çantalara müraciət edirlər? Məsələn, bu cür toxunma çantaları yoxsa bu cür, belə deyək də, gənclər yəqin daha çox istifadə edir. Bu həsir çantadır, hə? Bu həsir ifdən toxunmuşdur çantadır. Kağız ip deyilir ona, elə bir çantadır. Yəni, insanlar müxtəlifdir, zövqlər müxtəlifdir. Hər cürə çantalar sifariş olunur bizə. Mən də sevə-sevə toxuyuram. Mən həm də özüm müəllimə işləyirəm bu sənəti. Özəl kursların birində mən bu sənəti öyrədirəm gənclərimizə. Belə. Necə müddətdir gözəl xanım işlərinə məşğulsuz? Mən toxucu müəlliməsi, əl işləri müəlliməsi işləyirəm və gənclərimizə öyrədirəm. Çox uzun müddətdir, yəni mən bu işlə məşğulam, amma son bir ildə əsasən bu, necə deyim, belə biznesimi yaratmışam. Bu artıq sizin peşəvizdir, belə deyək, hə? Başqa əlavə işiniz yoxdur hələ ki, sırf bununla məşğul. Həm dərs deyirsiniz, həm belə toxuyursunuz, satırsınız. Muncuqlarla da çantalar toxuyuram. Ən çox sevirəm iplərlə toxumağı, iplərlə işləməyi. Həmən elə hiss elədim, burada hətta lentlərlə çox gözəl əlişim. Bu artıq, belə deyək də, ziyafət çantası adlanır da. Bu, mənim öz fantaziyamdan yaratmışam, lentlərlə işləmişəm, orada muncuqlar qoymuşam. Yay çantası, gündəlik çantası. Bax, qulpuna. Bunu xatırla, mən sənə sonra bir söz deyəcəm. Tamam, tamam. Və eyni zamanda siz dərs deyirsiniz və bu örgədirsiniz. Nə qədər tələbəniz var? Nəmi çox demək olar ki, gəliblər, gedirlər belə də, yəni il ərzində. Və sonra özləri də. Məsələn, 5 ildir mən müəllimə işləyirəm. 5 ildə həmişə tələbəm olub. Gəlirlər, gedirlər, öyrənirlər, özləri də davam etdirirlər bu peşəni. Nə qəşəng adı var, İncə Zövq. Bəli, çox sağ olun. Həm də son vaxt çox sevindirici haldır ki, bu əl işlərinə maraq da artıbdır və qiymət də verilir. Nə qədər olur? Məsələn, bunun ipləri... Maraqlanan xanımlar kimi bildirilir ki? Nə üçün mən soruşuram, deyirəm. Çünki bizim bir çox xanımlarımız var, qızlarımız var ki, deyilər ki, biz də məşğul olarıq, amma əlimizdə o qədər pul yoxdur ki, gedək alaq. Məsələn, bunlar ayrı satılır. O ayrı satılır, bəli. İp ayrı satılır, lintlər ayrı satılır. Məsələn, bunlar neçəyədir? Bunlar məsələn 10 manata demək var ki, belə bir yadında satılır. 10 manat? Bu 10 manata. Bu ağzı dəmirlər. Bunun bu parçası, ipi. Bu ip deyilən ipdir, bu məsələn. Bir topadan çıxırmı bu qədər? İki dənədən çıxır. İki topadan. Və bir topası nə qədərdir? 5 manata. Elə də 15 manat, 15 manat yox, 2 dənəsi olanda 20 manat. Tamam, bu lentlərin təqribi indi bir az gedər də bura. Hədə bir az gedir. Haradasa bir 5 manat daya bilərik, elə deyil mi? Bunların burada bağlama filan yerləri də var, bir neçə muncuqları var və belə çıxır ki, 25 manata bunun maya dəyərini, əziyyətimizi demirəm, əmək haqqını demirəm, pul olaraq. 25 manat verərsinizsə, belə bir çanta əldə toxuya bilən adam. Neçəyə satacaqsınız? Amma satanda neçəyə satırıq? Məsələn, bu 70 manata olan çantadır. 70-75 manata civarında. Bunun çox əziyyəti çoxdur. İçərisində astar da var, görürsünüz. Mən bütün çantalara astar qoyuram. Səliqəsi olsun deyənə, mən səliqəni sevən insanam. Astarını neçəyə tikirsiniz? Özüm tikirəm onları, öz maşınımla tikirəm.
5 manat da buna geçsə 30 manat. Taxçıda parçasına yəni belə. 30 manat. Bəli, belə. Çünki sumkanın için astarları əsasən 5 manatdan bəli, tutulur. Bəli, bəli, elə olur. Mən uşaq əsmərdəm. Hə, 30 manata, deməli bunun maya dəyəridirsə və bunu 70 manata satırsınızsa, yəni xanımlar, əgər siz də bu işin üzərinə düşsəz, bu işi öyrənsəz, bu gözəl xanımla da öyrənə bilərsiniz. Gör dedi axı incə zövqə gəlib öyrənmək istəyirəm. Çünki əgər siz bunun maya dəyəri 30 manat və 70 manatdan bir günə 2 dənə çantanı artıq hazırlayıb 2 çantadan satana qədər digər çantaları eləsəz, yəni ailəyə də qatqınız olacaq, özünüz də öz belə yaşam durumunuzu deyim, ya sadəcə olaraq nələri ödəyəcəksə ödəyə biləcəksiniz. Heç kimə möhtac olmadan, heç kəsə möhtac olmadan özünüz öz ayaqlarınız üzərində dura bilərsiniz. Bəli. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Birinci torta eləyəcək. Mən bir dəfə də sənətə gəlsəydim, bəlkə də mən aşbaz olardım. Keyfiyyətsiz musiqi bir qırağa, amma keyfiyyətli musiqini də işləyirlər. Danışırsan, eləmirsən. Sadəcə danışırsan. Bir də var, danışıram və edirəm. Bu meydan, bu səhnə, hər şey vardır. Çıx göstər də, nə olmalıdır? Musiqi hüceyrəyə təsir edir. Təbiətin səsi insanı sakitləşdirir və balanslaşdırır. O musiqi insanın bədəninə sağlamlaşdırıcı təsir göstərir. Tələbəm olub, həkim ona deyib ki, yaddaşı zəifləmişdir, siz mütləq toxumaqla məşğul olun. Bu günləri nəyə başlayırıq? Mən kiçik bir burada verilişimizə görə balaca bir necə deyim, pul qabı. Pul qabı. Hə, bir şey. Güzdan. Biraz toxumuşam, birazində burada tamamlayacağam. Tamam. Siz elə isə başlayın. Siz onda bunu başlayın tamamlamağa və biz də o vaxta kimi gedək mətbəximizə. Bəli. Baxaq görə mətbəximizdə bizi kim gözləyir, o bizim üçün nə hazırlayacaq daha doğrusu. Daha doğrusu sizin üçün nə hazırlayacaq. Əsas sizsiz, əziz xanımlar, əziz bəylər, bəli. Gəlib öyrənin. Amma mən sizə bir söz deyim, çox şirin, çox şirin və çox qəşəng bir şey hazırlanır orada. Çox bəyənəcəksiniz. Baxın. Biz gedək mətbəximizə. Ay, sabah. Və mətbəxdəyik. Var. Sabahınız xeyir olsun, Elmirə xanım. Salam, necəsiniz? Necəsiniz? Ayağım burxulmuşdu, yıxılac edim. Xoş gəlmişsiniz. Necəsiniz? Çox sağ olun. Sabahınız xeyir olsun. Çox sağ olun. İşləriniz necədir? Özünüz necəsiniz? Şükür, əlhamdülillah, yaxşıyıq. Yaxşısınız. De ki, hər zaman yaxşı olur. Bu günləri Elmirə xanımı xüsusi olaraq dəvət eləmişəm. Çünki oruç tutduğunuz zaman artıq axşama doğru iftar zamanı nə atışdırırsınızsa atışdırın, biraz daha dadlı, şirin şeylər istəyirsiniz yeməyə. Çünki zaten bədənə o lazımdır. Və bugün siz nə edəcəksiniz? Bugünləri biz bilinçik torta eləyəcəyik. Amma əslində bilinçik tortunu ilmisaka da yiyə bilərlər. Çünki bilinçiki biz bilirik ki, səhər tezən qatlaşdırmış sütlə, şokolad yağı ilə, cemlərlə yeyilir. Belə də bugünləri bilinçik torta eləyəcəyik, amma biz çiz kremlə hazırlayacaq onu. Çiz kremin digər kremdən fərqi nədədir? Bunun tərkibində lavni peynirlərdir, vanildir, qatlaşdırılmış sütdür, hazırlayacaq və qaymaqdır. Budur da mən bildiyim qədəri ilə. Və qaymaqdır. Qaymaq. Və qaymaq. Bəli. Deməli, bildiyimiz qaymaq. Krem qaymaq. Krem qaymaq və bu da... Krem peynir. Krem peynir, bəli. Tamam. Və bunlar isə üzərinə deyilsin. Arasına, arasına. Arasına. Bəli, bəli. Və bunlar da artıq hazırlanmışsınız. Onlar dekordur, bəli. Onlar bezidir. Çox gözəldir. Onlar da yumurt. Sütdür bu? Yox, qaymaq krem. Qaymaq krem. Sulu qaymaq. Hə, sulu qaymaq, bəli. Və artıq bu da normal bildiyimiz bilinçikdir. Yox, normal bildiyimiz deyəndə ki, ətlə bilinçik olanda onun şirinisi vanili olmur. Torta olanda, tort üçün hazırlananda onlara vanil qatılır. Deməli, bilinçiklər lazımdır bizə. Neçə ədədi var, yoxsa nə qədər?
Baxır bizim qabımıza. Qabının ölçüsünə. Məsələn, bu qabı kəsir, nə qədər məhsul istəyir birinci kə? Baxır birinci kin nazilliyinə, elə adam var qalın eləyir. Neçə yumurta, nə qədər un, bilməyənlər üçün. Reseptini deyirsiniz. Bəli. Reseptdə 1 litr südə 800 qram undur, 750-800, 5 yumurtadır, 1 xoray qaşığı və yaxud da 50 qram duru yağdır, duz, vanil, 150 qram da şəkər tozu. Tozu. Tozu da ola bilər, bəli. Qatışdırırıq, hamısını qatışdırırıq, süzgəçdən keçirdirik ki, içində kamoçkada düyür-düyür qalmasınlar. Və tavanı qızdırır, tavanı yağlı bitki yağı ilə bir balaca fırçalayırıq, silir safetka ilə, belə qıraqların pambığına yenəsə. Çox tündə olmasın ki, yanır. Aha. Biraz tündə işi olanda tavanı. Bu rəngdən belə olsun, bəli, biraz açıq qızardı olsun, mı bəsdir? Məncə bəli. Də. Və bilincikləri belə-belə düzürük qabımızda. Burada elə bir ki, qabımız balacadır deyə 7 ədəddir. Hə? Bəli, bəli. 7 ədəddir. Bəli. Sonra nə edirik? Sonra kremimizi çalırıq. Kremimizi necə hazırlayacağıq? Nələr qatacağıq? Kremi birinci bəli, qatlaşdırmış südlə krem pendirimizi qarışdırırıq. Tutub qabı necə bərk saxlayır. Krem pendir nə qədər lazımdır bizə? Burada 400 qramdır. Aha. 400 qramdır. Qaymaq da barımızdır bizim. 500-600 qramdır. Qaymağımız orada da var, kənarda da var. Yəni əlavə əlavə edəcəyik. Deməli 400 qram krem pendirə 500 qram sulu qaymaq qatacağıq. Bəs nə qədər qatlaşdırılmış süd? Qatlaşdırılmış süd hər isə 200 qram olsa bəsdir. Çox şirin olmasın da. Çünki qaymağın özündə tərkibində şirinlik olur. Bəli. Çox gözəl. Bax, artıq kremi hazırlamağa başlamışıq əziz xanımlar. Mən təklif edirəm ki, Sayda xanımlar, biz artıq bizim musiqili qonağımızı, müğənni qonağımızı studiyaya dəvət eləyək. Bəli, və həm onun mətbəxlə baxaq görə arası necədir, o bacarır. Məncə arası yaxşı olar. Hə. Məncə istedadlı insan hər şey bacarır. Əlbəttə. O zaman gəlin qarşılayaq bizim həm ifaları ilə, həm öz xarizması ilə, səsi ilə seçilən, sevilən müğənnimiz Fuad Musayev bizimlə bərabərdir. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiniz? Xoş gördük Rəqa xanım. Fuad, sizi salamlayıram. Xanımı salamlayıram. Sabahınız xeyir olsun. Uğurlu gün arzu edirəm. Təşəkkürlər. Fuad, maşallah, yenə də çox formadasınız. Çox olmalıdır. Səhnədəki adam elə olmalıdır. Elə olmalıdır. İndi çoxsa elə deyil axı, amma Fuad bəy maşallah da həmişə yaxşıdır, öz formasını qoruyur. Yemək içməyin aranız necədir? Çox yaxşıdır. Bəs necə saxlayırsınız formanızı? Formanı çox gəzirəm. Aaa, nə gözəl. Piyada gəzirəm. Ən gözəli çox faydalıdır. Ümumiyyətlə gəzməkdən yaxşı nə var ki? Heç. Əladır. Bəs necə yemək bişirmə və s. belə yemək bişirmə, mən onsuz da bir dəfə efirdə demişəm ki, mən bir dəfə də sənətə gəlsəydim, bəlkə də mən aşbaz olardım. Bacarırsınız yəni. Belə. Çox gözəl, çox gözəl. Sevirəm özdə hazırlamaq. Bəs milli mətbəx yoxsa? Qonaq eləməyi sevirəm. Bax, kimsə gələndə ya bir, yaxud bir pikniqə bir yerə gedəndə, ümumiyyətlə qoymuram dostlarımı, əlini nəyəsə də vursun. Nə bürcüsüz? Qız. Qız bürcü çox belə detallı və sərli. İnanın uşaqlar, dostlarım gəlir, gəl sənə kömək eləyir. Oluram özü yanımda, deyirəm, gedin mən özüm. Ancaq gətirib sizin qabağınıza qoyacam, yiyərsiniz. Elə isə biz mani olmayaq, keçək studiyamıza. Buyurun. Teşəkkürlər. Sizin ifanızla əvvəlcə bir səsinizi eşidək, bir canlanaq səhər səhər. Mənim gözüm üstə. Sonra keçək söz söhbətlərə. Mənim gözüm üstə. Gözlərimiz görüşər, bir
gece yuhu ile yerini değişer. Yoluktum sana güzel. Ruhum yakın ruhuma, sen axı bərisimə döndüm şirin yuxuma. Səni gördüyüm andan sanki zaman dayandı. Bəxtimə səni yazan mələklər oyandı. Gözlerimiz görüşer, gerçek yuhu ile yerini değişer. Teşekkürler. Bir daha hoş geldiniz. Buyurun gelin. Hoş gelmişsiniz. Sabahınız hayırlı olsun. Çok sağ olun. Teşekkür ederim. Çok sağ olun Sıra Hanım. Yaxşı yapıyorum. Geri gelmişsin yeni mağlubu. Xeyirli bol olsun, dinləyici bol olsun. Nə vaxtdır? Ən əsası, dinləyici bir həftə bundan qalır. Aynən, gözəl, qəşəng mahnıdır. Artıq sosial şəbəkələrdə sevilirəm onu. Musiqisi Fərid Kərimlinindir. Və sözləri Kamran Qafarlıya aiddir. Məncə pis alınmayıbdır, məncə. Bəli. Hər halda, yəni keyfiyyətli insanların, keyfiyyətli musiqiçilərin təqdim elədiyi mahnı məhsul məncə çox gözəl olmalıdır. Çox sağ olun, çox sağ olun, təşəkkür edirəm. Gəldim bura, sizi gördüm, çox şad oldum. Təşəkkür edirəm, biz də sizi gördüm. Həyat necə gedir? Həyat yaxşıdır, şükür Allah'a, hər şey yaxşıdır, sağ-salamatçılıqdır. İşlər də gedir yavaş-yavaş, Allahın köməyi ilə. Çalışırıq, Big Band-imiz var, Eyüb Yaqmovla birlikdə layihəmiz var. Konsertlər veririk. İndi bir balaca ara vermişik, pauza vermişik. Çünki biraz limitdən qırağa çıxmışıq. Konsertlər keçən il çox oldu. Həddindən artıq çox oldu. Çünki Heydər Əliyev Sarayı, Yaşıl Teatr. Ona görə bir balaca istəyirik. İnsanlar darıxsınlar bizim musiqi üçün. Ondan sonra yenidən biz silsilə konsertlərimizi davam edəcək. Amma məncə yayda düşünmək olar. Çünki siz həmişə yayda qəşən konsertlər görürsünüz. Yaşıl Teatr. Yaşıl Teatrda. Siz inanın mənə, Yaşıl Teatrın direktoru mənə həmişə zəng edir ki, bu il olacaq konsert yayı. İnşallah indi Eyüb'un qərarını gözləyir. Allah qoysa Eyüb gəlsin, Fransadadır. Mütləq yəyinki olacaqdır. Amma mənim bir konsertimdə olacaq, solo konsertim olacaq. Təbii ki, bizim azərbaycanlılar üçün Almanyada, Hanover şəhərində, iyun ayının birində Almanyada yaşayan azərbaycanlılarımıza, həm yerlilərimizi, həm mətnlərimizi... Hansı şəhərdə dediniz? Hanover. Hanover. Bəli. Artıq... Mən bacılarım oraya yaxın yaşayır. Nə danışırsın? Bəli, deyəcəm, gəlsinlər konsertdə. Gəlsinlər. Nə zaman? İyun ayının biri. İnşallah. İyun ayının biri inşallah Almanya'da olacak. Fuad Bey, bak, müasir dönemde müğənnilərin en çok
belə deyə də, sıxıntı yaşadığı məqamlardan biri də bu konsert vermək məsələsi. Çünki çox böyük pullar hesabına başa gəlir, ağırdır. Tamaşaçını konsert zalına gətirmək məsələsi satmaq, bəli, böyük bir məsuliyyətdir. Amma siz bunu rahatlıqla yəni gerçəkləşdirir və özünüz də söylədiniz ki, keçən il konsert rekoru vermişsiniz ki, bu il biraz dincəlmə qərarı almışsınız. Necə ümumiyyətlə başladınız bu belə qərarı verdiniz ki, biz konsertlərə başlayaq və tamaşaçılar necə cəlb elədiniz? Bunu bu günlərin bizim başqa qonaqlarımız da olacaq. Bəli, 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 biz danışacağıq. Çünki bu çox önəmlidir də. Yəni konsert olanda heç olmasa tamaşaçı xəbəri olmalıdır ki, falan yerdə konsert var ki, o bileti məsələn alsın. Bəli, bəli. Bizi təsəvvür edin nə qədər insan çalışır bu konserti təşkil edməyə qədər. Bilirsiniz, bu söhbət nə vaxt başladı? Pandemiya zamanı idi. Hamımız oturmuşduq, işsiz idik. Düz evdə nə ilə isə də məşğul olurdum. Bir dən gözüm zəhk gəldi Eyüb Gildən. Bəs dedi, bəs belə bir fikir var, istəyirik səni layihəyə rəhbər qoyaq. Orkestrin rəhbəri. Çünki bu işin öhdəsindən gələ biləcək, biz bilirik. Mən də sevə-sevə qəbul elədim. Birincisi pandemiya idi, ikincisi də mənim bu çoxdankı arzum idi ki, ümumiyyətlə ölkədə Big Band yaransın. Big Band də nə deməkdir? Böyük bir band. Yəni, big, böyük musiqi qrupu, 20 nəfərdən, 25 nəfərdən ibarət qrupu idi. Sevə-sevə təklifi qəbul etdim və biz yavaş-yavaş başladıq məşqlərimizə, ansambulu yığdıq. Artıq proqram tutdum, Eyubun proqramını tutdum, öz proqramımı tutdum, hansı mahnılar olacaq, necə olacaqdı. Və təbii ki, öz ətrafıma komanda yığdım. Bu işi, yəni işin öhdəsindən gələnlər, hansı ki, peşəkarlar. Və belə birlikdə biz başladıq və qərar verdik ki, konsertlərimizi artıq verə bilərik. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. O keyfiyyətsiz musiqi bir qırağa, amma keyfiyyətli musiqini də işləyirlər axı. Danışırsan, eləmirsən, sadəcə danışırsan. Bir də var, danışıram və edirəm. Bu meydan, bu səhnə, hər şey vardır. Çıx göstər də, nə olmalıdır? Musiqi hüceyrə təsir edir. Təbiətin səsi insanı sakitləşdirir və balanslaşdırır. O musiqi insanın bədəninə sağlamlaşdırıcı təsir göstərir. Tələbəm olub, həkim ona deyib ki, yaddaşı zəifləmişdi. Siz mütləq toxumaqla məşğul olun. Pandemiya çıxan kimi, üzr istəyirəm. Buyurun, buyurun. Pandemiya çıxan kimi ilk konsert verənlərdən bizi. Təsəvvürünüzə gətirin, insanlar darıxıbdır. Bəli. 2 ildir getmirlər konsertlərə, heç nə yoxdur. Siz təsəvvürünüz, 4 gün, biz konsert veririk, 4 günün 4 günü də hamısı anşlaqla keçdi. Nəyə görə? Burada faktorlar var. Faktorlardan biri Eyüb Yaqubov. Eyüb Yaqubov Respublikamızın xalq artisti və sevilən sənətkarımızdır və onun konsertləri ümumiyyətlə həmişə, təbii ki, Caman Zeynalı işləyənlər var, Fuad Müsahib də işləyənlər var, hansı ki, gəlmişlər şəxsən Cavana qulasmağa, Eyüba qulasmağa, Fuada. Yəni, bax, belə bir asortiment düzəltdi, gözəl də alındı və mən onu hiss edədim ki, insanlar işləyirlər, keyfiyyətli musiqini işləyirlər. O, Sayın xanım, bir söz var, siz gərək o istək olsun, onu qulaq açsınlar o gözəl mahnılara. Bunu mən hiss edədim ki, bu insanlar istəyirlər yaxşı musiqi. Yəni, keyfiyyətsiz musiqi bir qıraqa, amma keyfiyyətli musiqini də istəyirlər axı. Axı, bunu təqdim eləmək lazım. Yaxşı, bunu biz təqdim eləmiriksə, kim qulaq açacaq bunu? Harada qulaq açacaq bunu? Maddi tərəflər necə həll elədi? Maddi, əlbəttə ki, sponsor. Çünki o qədər musiqi işini bir araya toplamaq çətin məsələdir. Hamısına ödəniş eləmək lazımdır. Əlbəttə ki, ona görə o tək əldən deyir səs çıxmaq. Dəstək əlbəttə. Nə göstərir? Ona görə də keyfiyyətli musiqi. Bunun konsert salonunun arendası var, bunun səs avadanlığı var, bunun işi avadanlığı var. Bunun məşqləri var, bunun rəqqasları var, bunun... Adan ziya qədər, yəni bu hamısı maddiyə gedir, bağlanır. Bax, hazırda bir çox insan, dinləyicilər qarışıq, elə bizim musiqiçilərimiz qarışıq. Azərbaycan musiqisinin vəziyyətindən və s. narazıdır da, belə narahatlıq keçirir ki, Azərbaycan musiqisi hara doğru gedir. Çünki görürsünüz özünüzdə ki, aktual olan hazırda ən çox dinlənilən musiqilər
bir qədər Azərbaycanın öz milliliyindən uzaqlaşmış musiqilərdir. Bu ərəb, fars, özbək və s. qarışıq ritimlər üzərində yığılmış mahnılardır. Onlar çünki tez qəbul olunur sanki belə böyük kütlələr tərəfindən. Biz də həmişə, yəni, təbii ki, keyfiyyətli musiqiçilərlə bərabər bu haqda söhbət edəndə həmişə deyirik ki, Azərbaycan musiqisinə dəstək lazımdır kənardan. Bir maddi bir yatırım şirkətlər olsun və yaxud sponsorlar olsun ki, bu səhnələr qurulsun, bu musiqiçilər çıxsınlar orada mahnılarını sərgiləsinlər ki, qoy tamaşaçılar bunu da dinləsinlər daha çox. Siz necə dəyərləndirirsiniz hazır ki, musiqi bazarımızı? Musiqi bazarımız belədir. O deyənlər var ki, hansı ki deyirik, bax, musiqimiz pis vəziyyətdədir, nə bilim. O gözəl insan çıxart da, elə də. Elə də. Biri var, danışırsan, eləmirsən. Sadəcə danışırsan. Bir də var, danışıram və edirəm. Məsələn, mən əgər kiməsə də iradımı tutmuşamsa, yəni mənim də bəli var hansısa anlar, hansı ki musiqilər mənim də hansısa musiqilər xoşuma gəlmir. Amma bunu eləmək lazımdır. Yaxşını göstər onları. Bunu göstər də. Bəs yaxşı. Əslində bilirsiniz nəyə görə şikayət edirlər? Onlar bəlkə də eləyirlər, amma o birisilərin nəticəsini bu məhsulda görə bilmirlər. Yox, eləyən də var, amma eləmirlər. O danışanlar eləmirlər, başa düşürsünüz. Danışırsansə, əgər narazılığını bildirirsənsə, onda bu meydan, bu səhnə, hər şey vardır. Çıx göstər də, nə olmalıdır, necə olmalıdır. Biz danışdıq və göstərdik. Big Band-i də çıxartdıq, qrupu da çıxartdıq. Allah şükür, konsertimizə gələnlər də gəldilər. İndiyənə kimi mənə direktə yazıldılar, SMS-lər göndərilər. Növbəti konsertiniz nə vaxt olacaqdır? Deməli, uğurlu iş həmişə öz tamaşaçını gedir. Bəhrəsini də verir. Xatırlayırsam, Sayqa, biz keçən efirlərimizin birində mən söyləmişdim, məsələn, tam müğənnilər şikayət eləyəndə ki, bəs bizim mahnılarımız dinlənilmir və s. istədiyimiz nəticə görmür. Mən demişdim ki, deməli, nəyisə dəyişmək lazımdır ki, o musiqidə də. Məsələn, biz mən keyfiyyətliyəm deyib oturmaqla, sənin mahnın axı dinlənmirsə, deməli, o bəyənilmir də. Sən keyfiyyətli mahnında. Əgər mən bunu bəyənirəmsə, deməli, mən bunu qəbul edirəm. Aranjmanı bəyənirəmsə, qəbul edirəm. Çünki onun pulunu ödəyirəm və çıxıb oxuyuramsa, deməli, bəyənirəm ki, oxuyuram. Amma mənim bəyənməyim hələ bu o demək deyil ki, bu artıq gözəl bir işdir. Yox, çünki mənim zövqüm o olmaya bilər, mənim təhsilimdən dolayı olmaya bilər. Ümumiyyətlə, zövqlər müxtəlifdir, başa düşürsünüz. Ona görə çalışmaq lazım. Bir məsələ var ki, o bəzi ifaçılarda artıq əlinə bayraq alıblar ki, mən trendə düşə bilmirəmsə, çox dinlənmirəmsə, mən keyfiyyətli iş görürəm ona görədir. Xeyr, mən bunu qətiyyən razı deyiləm. Düzdür, keyfiyyətli iş görə bilərsiniz. Amma o işinizdə də nəsə bir ştrix əlavə eləmək lazımdır ki, bizim dinləyici auditoriyası, bizim ölkə, bizim qanımıza işləsin, bir sarı simimizə toxunsun ki, sənin oxuduğun o keyf. Çünki kifayət qədər biz hazırda YouTube trendlərinə də baxanda, Spotify və digər onlayn musiqi platformalarına baxanda, orada da keyfiyyətli mahnılar var ki, hansılar ki, top ola bilirlər. Bilirsiniz, mən siz başda sözünüzü də kəsirəm. İki kateqoriyalara bölmək istəmirəm. Amma sadəcə iki kateqoriya var. Bir kateqoriya işləyir mədəniyyətimiz üçün, bir kateqoriya işləyir toylarımız üçün. Mən də toylara gedirəm. Amma mən gözləyirəm özümü. Mən oxuyuram. Mənim toylarım yoxdur, var. Allaha şükür. Onun da necə toylar var, mən bilirəm. Mən də toylardan gəlir götürürəm. Yəni, dolanışımız toylardan gəlir. Onları da qınamıram. Onları da qınamıram. Çünki onların bacardığı bilsiz necədir? Ora qədərdir. Ora qədərdir. Bunu başa düşmək lazımdır. Bundan sən Caruso istəmə, bundan sən, nə bilim, Michael Jackson və yaxud da başqa tanınmış müslümanlar. Sən bunlardan bunu gözləmir. Bunlar olmayacaqdır. Onlar toy üçün çalışırlar. Allah hamında, necə deyirlər, ruhsunu versin. Amma toy repertuarını artıq sosial şəbəkədə geniş formada yaymaq və yaxud da ki, toy repertuarını ifrat dərəcəsinə gətirmək və buradan bunun paylaşımlarını eləmək, buradan pul qazanmaq, yəni mədəniyyətimizə sizcə zərbə deyilmi? Əlbəttə ki, zərbədir.
Elbette ki zərblərdir. Daha çox musiqimizə zərblərdir. Elbette, musiqimizə, mədəniyyətimizə ümumiyyətlə. Bir de siz, mən sadəcə, heç olmasa mən, bir siz, mən uşaqlıqdan maraqlanmışam, kökümüzü bilirəm, baxıram, YouTube'da aktarıram. Neler okuyuptular? Biz sizle göre. Onlar artık dünyasını değişip beğenmedi. Biz indi üzüldü, başa düşürüz. Onlar ne indiler ve biz ne indiler? Hemşe ümumiyyatla bakıram ve o balansı saxlamaq istedim. Neye göre? Çünkü ayıp da axı. Biz bu boyda bizim için efsane müğənlərimiz olub. Bizim için xəzinə koyup gediblər. Musiqi xəzinəsi koyup gediblər. Başa düşürüz, söhbət bundan gedir. Ona göre dinləmək lazımdır, qulaq asmaq lazımdır. Bacardıqsa yaxşı mahnılar oxusun. Toy mahnıları da oxusun. Ama arada bir mədəniyyətimiz üçün də çalışaq. Vəssalam. Bu mənim pozisiyamdır. Bu mənim yolumdur. Mən elə show biznesə necə deyirlər, addım qoyandan həmişə mən belə olmuşam və dəyişməmişəm. Mənim öz istəyirəm var. Mənim qardaşım Rusiyada yaşayır. Həmişə mənə deyir, oxu da sən də bir dənə belə mahnı da. Deyirəm, Raf, necə oxuyum? Mən axı mənə yaraşmaz axı. Oxusan da deyir Range Rover sürdə, nə bilim. Görün indi. Baxın görün nə dərəcəyə gəlib söhbət çatıb. Bax elə mən də onu demək istəyirəm sizə ki, toylara gedirsiniz. Hər dəfə eşidirik ki, elit toylar və yaxud da ki, sizi anlaya biləcək o auditoriya olan toylar bəli, olur. Bəli, mən ancaq belə deyil mi? Amma məsələn deyirlər ki, sizə elə bir heç tanımadığımız bir müğənnilər var ki, istər YouTube'da, sosial şəbəkədə, orada burada, hətta yavaş-yavaş bəzi verilişlərə də yol açır onların ayaqları. Məsələn, onunla duet oxusaz, nəyi var pul qazanacaqsınız? Rusiya toyları sizin olacaq, nə bilim, Orta Asiya toyları sizin olacaq, Gürcistan toyları sizin olacaq. Gedərsiniz mi buna? Deyirsiniz, duet oxuyur. Deyirəm, gedərsiniz, razılaşarsınız mı? Baxır mahnıya yenə. Əgər o mahnı mənim xoşuma gəlsə, əlbəttə ki, yox. Niyə oxumuram ki? Kim istəyir? Yəni, ifaçılar arasında fərq qoymursunuz ki, bundan oxu. Məsələn, bayaq söylədiniz ki, qardaşınız ki, belə mahnı oxu, mənə yaraşmaz. Bəs o ifaçı ilə oxumaq sizə yaraşar, yaraşmaz? Yenə deyirəm, mən ilk dəfə, deməli, tanınanda Azərbaycanda, mən birincisi çox gözəl sənətkarlarla oxudum. Nasbəli xanımla oxudum. Sonra Alim Qasımov artıq bu möhür idi də, yəni mənim sənətimdə, yəni artıq bu yol açıldı mənim üçün, belə deyək də. Elə də ki, mən də niyə cavan uşaqlar var, pisa gözəl oxuyanlar var. Yenə də deyirəm, Sayğı xan, yenə də deyirəm. Gözəl oxuyan demədim mən. Toy oxuyan olsun. Özə bilsən, toy oxuyan. Hansı ol, biz hansı mahnılar. Bir de biri var. Qara qız, telefonu al, alo de qız. Yox, əlbəttə, yox. Amma biz sizlə pul qazanacaqsınız. Yox, oxumaram, yox. Həm də ki, siz söhbət ondan nədən gedir? Hər kəsin öz yolu var. Bax, siz dediniz, bəyək elit. Var elit olmayan var. Mən ancaq, siz belə deyək də, açıq deyim də, şəhər toylarıdır, nə bilim, bax belə. Ya yaxud xaricdən qonaqlar gəlirmi, kimsə gəlir, turistlə gəlir. O zaman Fuad Musayev çağırıldı. Nəyə görə? Çünki bilirlər ki, Fuad Musayev həm ingilis dilində, həm rus dilində, rus dilində oxuyacaqdır. Fuad bəy. Mənim publikam budur. Bizim də publikamız sizsiz. Bəlkə bir də anlayı fayda. Baş üstə. Sənə dəyər
seven gündən bəri unutmuşam qəm kədəri. Ürəyimdə bir arzum var səninlə, mən danışım sən dinlə. Səni sevdim, göydəki ulduzlar qədər. Səni sevdim, yerdəki yalnızlar qədər. Səni sevdim, səhradakı qumlar qədər. Çünki sənə dəyər. Səni sevdim, ay dənizi sevən kimi. Səni sevdim, şair sözü sevən kimi. Səni sevdim, özüm qədər bu sənə dəyər. Teşekkürler. Ne kadar mahnıydı bu. Edirəm. Bu da Fərid Kərimlidir. Çok bu mahnını ifa edir. Toyda bir nefer gelir, deyir ki, bu mahnı ifa edir. Əladır. Ay, əziz kardeşim, əziz dostum Fuad. Bəli. Dən də ceyranım oxudu, ama ceyran oxu. Ceyranım, ay ceyranım. Yok, yok, yok. O alınmaz axı. 100 dolar verir mi? Yok. Ayga hanım böyle pis alınmadı ya sizlere. Belki bakacaksınız. Ceyranım, ay ceyranım. Kaçma benden ay ceyranım. Yani okuyabilirim ama cıyla yok. Ay sağ ol. Demek ki istenilen bir mahnını güzel formada təqdim eləmək olar. Sadəcə olaraq güzel musiqi, güzel mahnı var. Gözəl ifa etmə məqamı var, yanaşma və onu təqdim etmə. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Musiqi hüceyrəyə təsir edir. Təbiətin səsi insanı sakitləşdirir və balanslaşdırır. O musiqi insanın bədəninə sağlamlaşdırıcı təsir göstərir. Tələbəm olub, həkim ona deyib ki, yaddaşı zəifləmişdir. Siz mütləq toxumaqla məşğul olun. Mən sizə bir məsələ gətirəcəm. Rusiya kanallarının birində bir dənə belə bir veriliş var. Adı konfet qadı. Konfet. Yəni, neyinirlər? Bunlar YouTube-da, bax, axtarırlar bu, bizdə veriyi aramaqlar, aramaqlar oxuyan Rusiyada da var. Onlar YouTube-da axtarırlar, tapırlar onun rənləri, gətirirlər studiyaya və deyirlər ki, sənin mahnını başqa bir ulduz oxuyacaqdı. Və o mahnını götürürlər, Rusiyanın bir ulduzu götürür, onu elə bir səviyyədə oxuyur, onu eləyir konfet. Elə verilişin adı da konfetdir. Yəni, mən bu fikir bir dəfə demişdim. Çox özəl. Əlbəttə, məsələn, mən bilirəm ki, bir ara... Onu bax, yanaşma var. Yanaşma, əlbəttə. Yanaşma var. Məsələn, o mahnını, mahnılardan birini məsələn üçün, o layihə olsa, mənə versələr, mən onu elə bir aranjman eləyəcəm, onu elə bir ifa eləyəcəm ki, o mahnı başqa cür səslənəcək. Ona görə Rusiyada bu layihə var. Ona görə, bax, sizə deyirəm. Bu layihəni həyata keçirsəniz çox gözəldir. Elə biz bu proqramımızda da onu eləyə bilərik. Adını konfetka qoymarıq amma. Niyə? Qəşəng keyfiyyətli təqdimatda danışır bayaq. Hə də, onu götürəcəyik və təqdim eləyirik. Yaxşı olacaq məncə. Məncə də. Siz o haqda fikirləşirsiniz. Yox, nəyə görə deyirəm? Çünki yeri gəlsə, bir neçə il bundan qabaq Röya elə bir mahnı ifa elədi. Yəni ki, bu çox trendə düşmüşdü bir mahnı var idi.
Ha, onu ifa elədi, çok geçen geldi. Aygün xan ifa eləyib belə bir mahnı. Ha, ki, məsələn, siz deyirsiniz bunu, mən də oxuya bilərəm. Bir deyirsən, sonra, çünki bir mahnı var idi. Gedək sənə gül dərim, səni gülə döndərim. Bu o mahnını da, o deyirsən o mahnıydı. Hansı bu mahnılardan birini? Röya deyirsən, hə, deyirsən, hə, deyirsən belə bir şey, bir neçə il bundan öncə eləmiş. Yəni yeni nəfəs verirdi. Və çox da qəşəng alınmışdı. Mən yəni mən ona görə demək istəyirəm ki, nəticədə biz bunu nə üçün belə deyirik? Çünki nəticədə pis mahnı, pis aranjman və yaxud da ki, belə lətifə formasına salınacaq mahnı yoxdur. Pis mahnı yoxdur. Var. Pis ifaçı var. Ay sağ ol. Pis təqdimat var. Eynən. Əlbəttə. Pis təqdimat var. Təqdimat var. Bəli. Sən əgər orada deton qarışıq ifa edirsənsə, səsin əvəzinə elə bir şeir deyirsən, sadəcə olaraq axırıncı hərfi biraz uzadırsan, bu oxumaq deyil. Əlbəttə. Mən sizinlə tamamilə razıyam. Tamamilə razıyam. Layihə var idi bu yaxınlarda deyəndə bir neçə bundan manafı mahnıları ifa olundu. Azad Şabanov ifa etdi məsəl üçün başqa stildə. O layihə o onun üçün idi. Yəni o mahnıları götürüb estrada müğənnilərinə vermişlər. Manana da orada var idi məsələn. Ya da onun əlbəttə toy mahnısı deyilən bir şey yoxdur. Toy mahnısı hansıdır ki, bizim xalq mahnılarımızdır, klasik estradadan olan mahnılarımızdır, bizim bəstəkarların mahnılarıdır. Adını da qoyurlar toy mahnıları. Bəs bu vaxtı bəs... Niyə seçirik ki biz axı bunu? Bəs bu vaxtı bəs necə olurdu? Rafiq Babayev Allah rəhmət eləsin, ansamblı vardı, gözəl orkestri vardı. Orkestri vardı, mükəmməl orkestri. Bizim mahnıları xalq mahnılarımızda oxuyurdular. Hər bir janrda mahnıları, amma elə gözəl aranjirovka idi. Mən indiyənə kimi baxıram. Yoxdur. İkinci belə bir orkestr yoxdur. Brilliant Dadaşov, Bayatılar. Bəli. Bəli. Bu ən gözəl nümunədir. Aşıq mahnılarımız Cavanşir Quliyev. Bəli. Geri gəlmişkən Azərbaycan musiqisi aşıq musiqisindən başlayıbdır. Bəli. Fuad bəy, biraz musiqidən biraz kənarlaşaq. Kənarlaşaq. Fərqli mövzularda danışaq. Söylədiniz ki, bayaq həm də gəzirsiniz. Evet. Səhər mi gəzirsiniz, axşam mı gəzirsiniz, nə qədər vaxt ayırırsınız gəzməyə? Deməli, məndə bu bilirsiniz necədir, məcburiyyət qarşısındadır, məndə it var. Ona görə o iti çıxartmalıyım. Nə gəzər. Çətin deyil it saxlamaq. Yox, mənim üçün yox. Mən çox sevirəm heyvanları ümumiyyətlə. Çünki çox vaxt ayırmaq lazımdır. Bilirəm ki, balaca uşaq kimi olur. Ailənin bir üzvüdür. Ailənin bir üzvüdür. Söhbətsiz. Ona görə səhər, axşam, bir saat, iki saat gəzmək bu mütləqdir, bu var. Mütləqdir. Ondan əlavə, nə bilim, biraz özümə qulluq edirəm, gedirəm idmana, trenajörünüzə, demirəm daha belə, mən onun fanatıyam, Abbas Bağlı. Amma formada qalmaq üçün, formada qalmaq, əlbəttə ki. Bir də ki, irsi söhbəti var, mama həmişə mənə deyir ki, sən bir babana oxşamısan. Deyirəm, niyə? Deyir, o 80 yaşında, 50 yaşında kişi oxşayır. İndi Allah'a şükür, mənə də bir dənə nəvəm var. Allah sizə də qismət eləsin. Ay maşallah, belə baba. Ay maşallah, bəli. Kimdə var belə baba? Bəli, gənc baba. Allah hamını saxlasın, bütün evlatlarını, balalarını. Neçə yaş var bələdsin? Keçən il mən toy elədim. Bir yaş olmaz hələ. Yox, üç aylıqdır. Ay maşallah, Allah saxlasın. Qızdır, oğlandır. Oğlandır. Adı nədir? Mikail. Nə gözəl, adı ilə böyüsün, xeyirli övlad olsun. Çox sağ ol, Allah subaylara da qismət olsun, olmayanlara qismət olsun, sağ əlin başınızda. Təşəkkür edirik. Ona görə idmandan əlavədə yəni bu hiss olmalıdır. Məndə siz bu deyim ki, diyet saxlayıram, yox. Pəhriz saxlamıram. Hər şey yeyirəm. Yəni hər şey qaydasındadır, normaldır. Allahın bu gününə şükür ki. Amma yəqin ki, normasında yeyirsiniz. Biraz kökəlmişəm. Biraz daha da 3-4 kilo atmaq istəyərdim. O da inşallah onu da eləyəcəm. İnşallah. Zaten yaya doğru gedirik. Qışda hamı kilo alır istər-istəməz. Bəli. O xəmir yeməklər vəsələ çox alır axı qışda. Əlbəttə. Xəngəllər, nə bilim, nə idi o, gürcü xəngəlləri, dişpərələr falan, qutablar. Elə şey, biraz uzaqam deyin, əmək. Hə, sən Avropa məktəbində. Şirini uzaq eləyin. Aha. Çörəyi uzaq edin, yəni çörək çalışın az edin. Adamın kökəldən şirin şeydir, bir də çörəkdir. Ona görə biz bizə belədir. Növbəti qonağımız olmalıdır. Bəli, olmalıdır ki, bir də mətbəxə dəyə gələk. Tamam. Görək mətbəxdə necədir vəziyyət. Buyurun, buyurun. Biz yenə qaydacaq Fuad bəyin yanına və Gözəl xanım da orada əl işini tamamlayır. Və Elvira xanımın yanındayıq. Bəli. Darıxmadınız Elvira xanım? Xeyr.
Bəh. Sitak koymuştuk bayağıdan. Ama gördük ki siz onsuz da baş üstü karışıqıydı orada. Mikserle krem hazırlayırdınız. Və artık tortumuz hazırdır. Bən. Yani biz bunu adette böyle hazırlayıp dondurucuya koyuruq, donur ki öz şəklini saxlasın. Sonra çıxardırıq. İndi biz de tez olduğu için yani ki deyiləmişik belə çıxardırıq. Nə qədər qalmalıdır dondurucuda? Bir gün? Baxın, 2 saat da qalmalıdır. Səhər eləsə elə bir ki axşama yiyə bilərik də artıq. Dondurucudan ama çıxardığından sonra biraz gözləmək lazımdır. Bəlkə kəsməyək. Kesmeyeyim. Kesir, kesir, kesir. Çünkü hele yumuşak bir kese axara çıkacak. Onu da kesmeyeyim. Mənim gel ki onu elə salaq ora, koyaq ora. O da olar. Məncə də. Çünkü o böyle əziyyət çekmişsiniz de, heyifdir. Qoy tam özünü tutsun, hazır olsun, ondan sonra kesip göstərərik. Akşama işçilerimiz iftar yeməkdir. En güzeli. Təşəkkür edirik Elmira xanım. Gəlin bir daha xatırlayaq nələr qatdıq. Çünki səhər efri olduğuna görə hər an yeni tamaşaçı bizə qoşulur. Xanımlar ola bilər ki, biraz gec açsınlar və yaxud ki, geçsinlər o tərəfdə biraz səhər yeməyi hazırlayanda başları qarışsın, görə bilməsinlər. Amma onlara maraqlıdır ki, görəsən bu blinçik tortu necə hazırlandı. Buyurun. Deməli, 1 litr sütə 800 gram, 750 gram undur. Və 5 yumurtadır. Yumurta ilə şəkər tozu, şəkər tozu 150 gram. Şəkər tozu yumurta ilə bir yerdə çalınır mikserdə. Üzərinə un əlavə olunur. Kim istəsə qabartma da bir 5 gram əlavə edə bilər. Vanil ilə qarışdırılır və tavada isidilir. Yəni bilinçik tavalar var. Bəli. Adi evdə başqa tavalarda da eləmək olar. Yəni baxır qaba görə, qabın elə adam var 12 qat eləyir, eləsi var 6 da eləyir. Kim rəyini necə istəyir də. Belə də ki səhərlər də onu yemək olur. Uşaqlar üçün məsəl üçün böyüklər də yeyirlər qatlaşdırmış sütlə, şokolad yağı ilə. Səhər. Bilincikləri hazırladıq. Sonra kreminə nə qatdıq? Kremi, krem pendir. Bəl, nə qədər? Krem pendir 400 gram. 400 gram. 500 gram sulu qaymaq. Bəli, sulu qaymaq. Və 200 gram qatlaşdırılmış süd. 2 paçkada vanil, bəli. 2 paçkada vanil. Hamısı əvvəlcə qatlaşdırılmış südlə pendir açılır mikserlə. Sonra qaymaq əlavə olunur, vanil əlavə olunur, çalınır, hazır olur. Yığılır. Deməli, biz axırıncı dəfə hansı məqamda qalmışdıq? Bunun üzərinə siz bilinçiklər düzmüşdünüz, belə sıra-sıra-sıra. Sonra nə edirsiniz? Sonra bilinçikini əlavə edirsən, üstünə kremini və arasına mən konfi, malina cemləri vurmuşam. Onu da əlavə edirəm. Dadına görə. Dadına görə, bəli. Məncə də. Bu bezeylər isə acizə bildiyimiz... Yəni bu bilinçiklərin içi hamısı ancaq kremdir, hə? Krem və malina. Malina, bəli. Hamısını belə doldururuz. Bir-bir sərilir, araları kremlənir, malina. Aralarına hələ yenə bilinçik qoyulur. Bəli, bəli. Həlbət. Bəli, bəli. Onu öyrənmək istəyir. Yəni ancaq krem deyil də, arada da bilinçiklər var. Bəli, bilinçikdir, krem, sonra cim. Sonra yenidən bir bilinçik, yenidən tezdən aralar. Tort ki, həlbət də tort ki. Hep bunlar ise her bir bilinçikdən bir kremliyə yoxsa iki bilinçik qoyaq sonra? Baxır sizin. Sevgilə yeməyiniz. Ona görə. Bu ise adi bildiyimiz bezidir. Yəni o bezidəki yumurtanı bildiyimiz kimi ağıdır. 100 gram yumurta ağına 200 gram, 250 gram pesok əlavə olunur və yaxud da ki şəkər pudrası çalınır. Hazır bezi vəziyyətinə çox bərk kütlə alınır. 100 dərəcədə bir saat qoyursunuz belə ya və yaxud da ki 90 dərəcədə bir saat qalır, bərkir və bilənçik qopur qabdan. Buna rəngləndirici qatmısınız? Bəli, bəli. Yemək üçün, bəli. Rəngi gözəldir. Və siz də, əziz tamaşaçılar, bunu hazırlaya bilərsiniz. Çox, yəni ki, çox ağır, aləm bir-birinə dəyməyəcək, mətbəx alt-üst olmayacaq və istər səhər və yaxud da ki istər elə iftarda da təbii ki, bunu istifadə eləyə bilərsiniz. Göz haqqınızı halal edin və siz də hazırlayın, sizə də nuş olsun və sizin də əllərinizə sağlıq, əzizim. Təşəkkür edirəm. İnşallah növbəti bir neçə verilişdən sonra yenidən gözləyəcəyik sizi. İnşallah. Bu dəfə nə ilə gələcəksiniz, o da hələ biraz sil qalsın.
Bəli, təşəkkürlər. Təşəkkürlər. Əlinizə, əməyinizə sağlıq. Və bu arada hazırda Ramazan ayıdır. Bütün oruç tutan, niyyət etmiş hər kəsin Allah orucunu qəbul eləsin. İnşallah dualarınız, arzularınız Çin olsun, süfrələriniz də bərəkətli olsun. Bəli. Təşəkkür edirik və daha bir qonağımız var. Bəli. Səhərdən onun danışırdıq ki, belə deyə, hansı mahnılar, hansı işlər görmək olar, hansı mahnılar ifa eləmək olar, kimin qəlbinə hansı yol tapmaq olar. Bütün bu yolların da ən böyük təbibi kimdir? Psixoloq. Ona görə də mən Şərafət xanımı dəvət eləmək istəyirəm. Mikrofonu zəhmət olmasa, buyurun Ay Şərafət xanım, gəlin, gəlin, gəlin. Salam, buyurun. Sabahınız çox gözəl görünürsünüz, sabahınız xeyir. Çox sağ olun, sizdən, çox sağ olun, təşəkkür edirəm. Elisə, zəhmət olmasa, siz keçin studiyaya, mən sizə səndən sağollaşım. İnşallah növbəti proqramda görüşürük. İnşallah. Təşəkkürlər. Sağ olun, əllərinə sağlıq, gözəlim. Çox sağ olun. Necəsiniz Şərafət xanım? Çox sağ olun, yaxşıyam, təşəkkür edirəm. Hər zaman yaxşı olun. Biraz bundan öncə Fuadla birlikdə daha çox, belə deyək, hansı musiqilər, bugün yazılan musiqilər və o musiqilərin, o mahnıların auditoriyaları qəbul olunan, qəbul olunmayan, bizim qəbul etdiyimiz və yaxud da etmədiyimiz mahnılardan. Amma bunun bir psixoloq tərəfdən bunun bir baxış bucağı da var. O ki, hansı tip insanlara hansı mahnı daha tez təsir edir? Mən bilirəm ki, sizin hansı terapiyalar var ki, orada yalnız saksafon olur, yalnız musiqi olur. Amma məsələn, hansısa xəstənizi Ay Qara Qız mahnısı ilə siz... Yox. Əməlli başdı. Heç bilməyən adamlar bundan sonra Ay Qara Qızı axtıracaqdı. Hər əfində Ay Qara Qızı. Hər əfində deyirəm. Özü necə durdu? Ay Qara Qız telefonu qaldır. Gələ bir dənə pis mahnı çıxardım. Hər əfində o adını çəkirsən. Şəhə olmasa mənim mahnım biraz reklam olsun. Ay görün, mən necə PR eləyirəm onu. Popülərlaşdırmışam. Elə bir mahnılar, yoxsa o xəstəliyin də, məsələn, xəstəlik deməyək buna, təbii ki, o pasiyentlərin halına uyğun ayrı-ayrı mı musiqilər seçilir? Mənə sizin işinizin musiqi tərəfi bugün daha çox maraqlıdır. Deməli, baxın, birincisi, hamımız bilirik ki, musiqi hüceyrə təsir edir. Yəni, yaradan çox sudan ibarətdir. Və musiqi, o vibrasiyalar suya təsir edən kimi bizim də bədənimizə hüceyrəyə təsir edir. Məsəl üçün, bizim mərkəzə gələn insan elə qapıdan içəri girən kimi meşədəki quş səslərini eşidir. Səhər tezdən işə gələn kimi YouTube-da bəli var, o quş səslərini qoyuruq. Və insan girib elə öz peşəkarını, yəni psixologunu gözləyənə kimi o 3-4 dəqiqə ərzində o quşların cəh-cəhini eşidir. Bəs o 7 saat orada oturan administrator necə olur və yaxud da ki, resepsiyonda oturan? Yavaşdır, yavaşdır, çox belə. Hə, yoxsa 7 saat eyni musiqi eşitmək də təsir ola bilər. Deməli, quşda sənin kimi təsir var insan beyninə? Bilirsiniz, deməli, təbiətin səsi insanı sakitləşdirir və balanslaşdırır. Quş səsi ola bilər, çay səsi, yəni su səsi ola bilər. Prosto su səsində biraz fonda xışıltı gedirdi, yəni. Biz çayın qırağında oturanda o bizə mənfi təsir eləmir. Ancaq biz onu məsbəli ofisdə olan zaman o bizə fonovi şum deyirlər, o fonda səs kimi pis təsir edə bilər və axşamüstü başımız ağrıya bilər. Ancaq quşların səsində orada digər çalarlar var. Musiqiçimiz daha yaxşı bilər. O çalarlara görə suyumuz, bədənimizdəki su titrəyişlər eləyir və onunla da əlaqədar biz sakitləşirik. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. O musiqi
insanın bədəninə sağlamlaşdırıcı təsir göstərir. Tələbəm olub, həkim ona deyib ki, yaddaşı zəifləmişdir, siz mütləq toxumaqla məşğul olun. Elə bir meditativ metodikalar var ki, orada əgər hipnotik bir hala insanı salmaq istəyirəmsə, bir musiqidən istifadə edirəm. Yox, əgər mən istəyirəmsə ki, onun əhval-ruhiyyəsi yaxşılaşsın, onun əzələsi tonusda olsun, digər bir musiqidən istifadə edirəm. Bunu mütəxəssislər bilməlidir. Hər insana özəlliklə bizim podborkalarımız var, yəni ki, musiqilərimiz var ki, məhz patientlərimizdən o musiqilərdən işləyirik. Hər psixologun özünün bir musiqisi olmalıdır ki, o bilməlidir ki, bu metodikada mən bunu istifadə edirəm, bu metodikada mən bunu istifadə edirəm. Və bir şey də deyim, hal-hazırda dəbdədir, ancaq mən onu dəb kimi hesab eləmirəm, mən hesab edirəm ki, bu musiqidir və Tibetdə yaşayan insanlar bunu çox gözəl bilirlər. İndi bu saat bizdə də, Bakıda da, Azərbaycanda da bu biraz dəb rolunu oynayır. Tibet çaşaları olan bir kasalar var. Tibet kasaları deyək. Bu kasalarda ifa edən insanlar var ki, onlar təlimini keçiblər. Və Fərhad Sadıxov adında belə bir insan var. Onu dəvət edirik və meditativ bir 15 dəqiqə içində bu Tibet kasaları ilə bir musiqi çalınır ki, o musiqi insanın bədəninə sağlamlaşdırıcı təsir göstərir. Məhz mütəxəssislər bilirlər, məsəl üçün, sənin ürəyində problemin varsa, bu musiqini mən bu dəqiqə, yəni də neçə dəqiqə, 8 dəqiqə, 10 dəqiqə çalıram və sonra get kardioloq ölçsün və sənə desin ki, hansı dəyişiklər var bu dərəcədə. Bəli. Bəli, məhz musiqi ilə... Hər adam bunu məsəl üçün bacarmır, ancaq hal-hazırda bizdə Bakıda elə bir mütəxəssislər var və bu insan da o mütəxəssislərdən biridir. Bilmirəm. Və siz onlarla əməkdaşlıq edirsiniz? Hal-hazırda hər dördüncü gün saat 7-də biz belə bir dəvət edirəm. Belə bir iş görürük. Yəni, həm bu meditasiyalarımız olur, həm şəxsiyyətin inkişafı ilə əlaqədar bir metodikalar işləyirik ki, belə deyək də, həm qrup şəklində bu çox gözəl özün rezultatını göstərir, özün nəticəsini göstərir. Həm də insanlarımıza daha faydalı olmaq üçün biz bunu eləyirik ki, həftə içi işdən sonra dördüncü gün elə bir gündür ki, nə həftənin sonu deyil, nə həftənin əvvəli deyil. Yox, da axşam, cümə axşamı deyil də. Ancaq yorğun olan vaxtımızdır. Ki, 5-ci günü gözləyirik ki, 6-cı gün bir istirahat eləyəcək. Ona görə götürmüşük o 4-cü günü ki, biraz istirahat verək. İstirahatə bir addım qaldı. Elə isə Fatdan bir ifa. Süper. Ses ve bir şey domi ve sol.
ləzzət Sabah iş günü deyil rahat ol Mahnıya səs ver DJ Domi Sevgimi eksik Gel yakına sende eksik Tut elimi sevgimi eksik bu gece bizim gecemizdir Gel koşup sen de bize Bir gün vaxt ayıraq özümüze Bugün eğlenecek herkes Musiqi yalnız rəqs Sabah iş günü deyil rahat ol Mahnıya səs ver bir şey domire sol Bugün eyləcək hər kəs Yalnız musiqi yalnız rəqs Sabah iş günü deyil rahat ol Mahnıya səs ver bir şey domire sol Səs ver DJ Domi Resol Bugün eyləcək hər kəs Yalnız musiqi, yalnız rəqs Sabah iş günü deyil rahat ol Mahnıya səs ver DJ Domi Resol Bugün eyləcək hər kəs Yalnız musiqi, yalnız rəqs Sabah iş günü deyil rahat ol Tam cümə günü mahnısı. Tam cümə axşamın mahnısı idi ki, artıq cüməyə bir addım qalıb. Yəni istirahət eləyirik. Hə, valla, demə ki, heç yerdə demə. Bax, belə, yəni, bizim yəni, bildiyimiz, bu arada biraz mən zəhmət olmasa, gözəl xanım, bugünə ilk dəfədir gəlib proqramımızdadır. Amma çox gözəl əlişlər var, görürsünüz. Super, elə deyil. Daha nələr var, hələ. İndi hal-hazırda gözəl xanım artıq, belə deyək də, cüzdanı bitirdi. Amma mən elə gəlir ki, bura böyük bir qoca. Yay üçün, yəni yayda nə lazımdır? Ancaq bir dənə, hə, balaca çanta ola bilir də. Bir dənə mikrofonu verim sizə, bunu mən başa salım. Və uzun, məsələn, belə bir iplə olsa, özündən, elə deyilmi? Belə bir iplə olsa, zaten yay vaxtı, bir dənə telefondur, bir də ki, balaca bir şeydə, ya kart qoyular, ya pul qoyur, güzgü qoydu və salam. Bu ora yetir. Və içərisi də demək olar ki, belə bəlkə də möhkəm də bağlanır, belə açılır və beləcə yay üçün çox gözəl bir şeydir bu. Biz cüzdan adı ilə toxuduq, amma çanta alındı. Sizdə mi belə hərdən olur ki, məsələn fikirləşirsiniz ki, belə bir çanta toxuyacam, amma sonda görürsünüz ki, yox Bundan daha fərqli başqa bir şey çıxdı. Bu yaradıcılıqdır da, bu incəsənətin bir qoludur bu da toxuma. Doğrudur, məncə də. Yəni biz toxuduqca nəyisə burada yaradırsan, bir də görürsən ki, başqa bir şey alındı. Yəni mən bir şeyi ikinci dəfə o cürə toxuya bilmirəm, ikinci də başqa şey alınır. Elə işlərinizdən bəllidir. Bəli, başqa şey alınır. Ona görə ki, həmin anda mənim ola bilər ki, nə bilim, ruh dünyamdan başqa cürə asılı ola bilər. Mən keyfsiz ola bilərəm, yaxşı çıxmaya bilər. Musiqi. Bəli, mən məsələ, xanım indi bu sahənin mütəxəssisidir, mən də öz rahatçılığımı toxumaqda tapıram. Məsələn, mən ruhum dincəlir, nə qədər ev işləri görsəm də yenə toxuyanda dincəlirəm. Yox, adama elə bir səbir verir bu toxumaq. Mən səbir verim. Mən yaxınlarda bir tələbəm olub, həkim ona deyib ki, yaddaşı zəifləmişdir. Siz mütləq toxumaqla məşğul olun.
O geldi, benim yanıma öğrendi de, özüne çantada toxudu. Bəli, həkim ikinci dəfə həkimə müraciət edəndə deyib ki, sizin gözlərinizdə bir işartı var. Yəni sizdə nəsə bir həvəs var. O da deyib ki, mən məsələ toxuculuqla məşğul olmuşam. Deyib ki, o deyib ki, siz olun ki, nəsə özünüzü bir lazımlı hiss eləmişsiniz. Bəli, mən yəni dedim. Bunu yaratmışsınız, ona görə siz sevinmişsiniz ki, burada nəsə yarada bilərsiniz. Mən məsələn bu adi bir şey kimi baxmıram. Bu da bir yaradıcılıqdır, insanın ruhunu dincəldən bir sənətdir. Yoxsa mən... Bəli, öz səhifəm var. Həm də öyrədir artıq pedagog kimi. Həm də öyrədir, öz tələbələri var, öyrədir. Həm muncuqlarla, həm belə qalın saplarla və yaxud da ki, de bax belə, mikrofonu söndürmüşsünüz siz, o mikrofonu yandırır. Həm də məsələn, bu şey nə deyirlər, həsir? Həsir iplər, kağız iplərdir. Həsir, kağız iplər. Yəni ki, hər şeylə bunu eləmək olar. Amma bu deyilsən şeydir. Bu makrami deyilən ipdir. Aha. Bəli, onlar pambıq ipdir onlar. Bu pambıq iplərdir. Yəni ki, belə istədiyiniz formada, indi yenidən başlayırsınız. Hə, yenidən bir başqa bir şey. Başqa bir şey hazırlamağa. Yəni, görsünüz. Hə, maraqlıdır, elə deyilmi? Həm bu sahədə də belədir ki, görürsünüz, içərisi də necə belə bütün təmin edir. Mən özür istəyirəm, bax, məsələn, nə qədər vaxt gedir bu sumkaya, bu çantaya? İki günə toxuyuram, məsələn. İki günə, bax, bu qara sumkanı iki günə toxudum. Bəli, iki günə toxudum, sonra bunun ağzının işləməsi var, bunun için astarı var. Yəni, bir-bir onlar tikirəm içində yer. Bəli, iki gün, üç günə hazır olur. Yəni, başqa bir iş görməsən, tez hazır olar. Fasilələrlə də yəni. Fasilələrlə toxumaq lazımdır. Ümumiyyətlə, toxuculuq maraqlıdır, yorucu işdirmi? Yəni, məsələn, siz iki günə onu toxuyursunuz, sonra toxuyub qutarandan sonra bir dəhərdən bir o çəkirsinizmi? Yoxsa çox yüngüldür? Biz hər şeylərdə gələ biraz, mənə elə gəl, fasilə vermək lazımdır hər işdə. Aha, məsələn, adam gözü ağrıyır. Kiş bilirəm ki, gözü ağrıdır. Toxuculu da deyirlər ki, göz zəyif. Ələməyi göz nuru deyirlər də bu peşiyə. Göz nuru niyə deyirlər? Belə də, yəni, ərzində neçə saat, məsələn, məşğul olursunuz? Mən çox məşğul olmamağa çalışıram ki, yəni, mənə ziyan eləməsin, yəni, çox da cavan deyiləm. Ağrılar əmələ gələ bilər, ona görə də mən fasilələrlə bir iki-üç saat toxuyuram da fasilə verirəm. Vəssalam. Yəni, bu illər güllər dəb olduğu üçün, mən sumkalarda da başladım toxumağa. Əsas yaxalıqlar toxuyurlar güllərlə. Mən çantalar deyirəm oradan. Tortumuz hazır və həqiqətən də çox gözəldir, elə deyilmi? Çox sağ olun, və buradan da ümumiyyətlə biz tamaşaçılarımıza motivasiya olsun deyə edirik ki, yəni siz də pul qazana bilərsiniz, bundan yaradıcılığla məşğul ola bilərsiniz. İşsiz adam yoxdur əslində, işləmək istəməyən adamlar var, bu mənim belə fikrimdir. Və bu proqramda da bu rubrikanı, bu hissəni açmaqda da məqsədim odur ki, demirsiniz, iş yoxdur. Mən sizə təklif eləyirəm də, hər dəfə bir iş təklif eləyirik. Orada mətbəxtdə iş təklif eləyir, şirniyyatçılar gəlir, aşbazlar gəlir. Burada hər növ əl işi gəlir bura, hər növ bildiyiniz rəssamlara qədər. Və bizim psixoloqlarımız gəlir ki, psixoloqlarımız dəstək olur ki, nə etmək lazımdır. Hamısı nə üçündür? Tamaşaçılarımız üçün, elə deyilmi? Və hərdən, məsələn, idmanlarımız var, Fatma. Hər səhər idmanla başlayır, idmanımız var və məni nümunə göstərirlər. Bax, idman eləməsəniz, belə olacaqsınız. İdman eləyik. Kim nümunə göstərir? Siz nümunə göstərirsiniz, Sayqa xanım? Hə, indi-indi yox deyirlər. Amma bilirsiniz necə, yəni problem deyil. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Verilişin baş sponsoru Sab ət və süd məhsullarıdır. İllərin dadı, süfrələrin bəzəyi olan Doktorskaya, qavəji kalbasaları, gəncə dovğası, pəhriz kəsmiyi, cürübücür olan Sab ət və süd məhsulları həlal məhsulların istehsalçısıdır. Sabın bir döymə sucuğu var. Bir dəfə dadan yenə dadmaq istəyir. Hələ camışlı qatığı, əsl manqalların şahı olan
kebablıq sosislərinin ləzzəti, halallığı, hər bir prosesi müasir texnologiya, unikal reseptura və keyfiyyətə daimi nəzarət prinsiplərinə əsas götürərək hazırlanır. SAB illərdir yalnız halal məhsullar istehsal edir. Fuad bəy, bax söylədiniz ki, qız bürcüsüz və qız bürcünü biz bilirik ki, yəni belə tanıyırıq da, çox xırdalıqçı, detalçı, nə bilmə, hər şey hə, belə proqramist. Çox proqramist. Evdə necə bu qız bürcü olmaq digər ailə üzvlərinə çətinlik törədirmi? Çox şikayət edirlər sizdən, yoxsa rahatdır sizinlə yaşamaq? Nə bilim, hələ ki yola verirlər də mən. Nə deyirlər, demirlər ki, mənim yoldaşım, məsələn bunu da demirlər. Mən qız bürcüyəm, amma həyat yoldaşım ikizlər bürcüdür. Bizdə o da özünə görə başqa xasiyyəti var, mən də özümə görə. Ona görə elə bir çətinliyi olmayıbdır ümumiyyətlə, amma biz təşkilatçıyıq, biz proqramistik, biz istəyirik hər şey vaxtında olsun, punktualin olsun hər şey. Sadəcə orkestrdə 10 dəqiqə gecikəndə artıq mən özüm əsəblərimi qilovlaya bilmirəm ki, niyə gecikirsən, mən rəhbərəm məsəl üçün. Heç rəhbər deyirəm, əsas simayam, müğənniyəm. Mən vaxtında gəlmişəm, sən niyə vaxtında gəlmişsən? Bax, belə, yəni ümumiyyətlə bizdə var, belə kaprizlər var, amma çox da belə siz dediyiniz kimi deyil. Mən vaxtında görmüşəm. Qız bürclərindən ümumiyyətlə, Şərafət xanım ümumiyyətlə daha gözəl izah edə bilər onu. Hə, Şərafət xanım psixoloq. Ona görə evdə hər şey gözəldir, hər şey yaxşıdır, Allahın bu gününə şükür, hamımız yola gedirik. Düzdür, səsküydə olur, elə bir ailə yoxdur orada səsgü olmasın. Mən həmişə deyirəm, bizim ailəmiz İtalyan ailəsidir. İtalyanlar da emosionaldırlar bizim kimi. Bəli. Və bir də hay-hay-hay qışına sonra baxdırlar ki, hay acımırsam bəlkə yemək hazırlayıb sənə. Çox əyləncəlidir bu arada. Əsas odur ki, nəticədə hər şey yenə yapdırılır. Bəli, neçə övladınız var? İki. Onlar hansı sahələrdə məşğul olurlar? Onlar ekonomistdirlər ikisində. Nəcəb, heç musiqiyə belə maraq göstərmədi. Balaca istəyirdi musiqi ilə məşğul olmaq, ümumiyyətlə çox gözəl piyanoçudur. Amma sonradan fikrini dəyişdi, dedi, papa, mən, yəni ki, biznes, bu mənə... Yəni siz qarışmadınız? Yox, qarışmadım. Burada qarışmaq olmaz. Burada qarışmaq olmaz. Çünki o özü seçim edir. Mən ona dedim. Dedim, papan azdan çoxdan dedim, tanınmışdı. Yəni, səndə heç bir problemlər yaranmayacaqdı. Yəni, mən səni qabağa çəkəcəm, amma istəmədi. Sipitə getdi. Məllim tutmuşdum, gedirdi piyano dərslərinə də gedirdi. Çox gözəl də Göyçayevin orkestrindən də çıxışları var, YouTube-da da var. Amma sonradan nə bilim, nəsə... İstəmədi. Yox, istəmədi. Yox, mən elə deməzdim. Niyə ki, musiqiçi olmaqdır gözəldir. Ay, finansist olmaq ondan gözəldir. Pıl sayı sənə. Əlbəttə. Doğru da insanlar elə düşünür ki, yəni iqtisadçı olanda ancaq pul sayırsa. Elə deyil, yoxsa? Ya. Elə deyil. Hər zaman elə olmur. Artıq kompüter ancaq rəqəmləri yazır. Hər şey olar, hər şey olar. Pul da olar. Amma bilsiniz nədir? Mən həmişə öz evladlarıma da demişəm, özümdən balacalara da deyirəm. Məqsəd olmalıdır qabaqda. Məqsəd varsa gedəcəksən o məqsədin dalınca, yəni dayanmaq olmaz. Ya da harada özünü rahat hissedirsənsə, orada dur. Bəsəl, bilsiniz, bir dəfə alınmaz, iki dəfə alınmaz, üçüncü dəfə görəcəksən, dınq alındı. Bilsiniz, adam var, yarı yoldan qayıdır, həvəsdən düşür. Mən içə ildi, artıq 2006-dan gəlmişəm də show biznesə. Baxın, gör, neçə il keçibdir, mən bir ilə, iki ilə heç nə həll olunmadı axı. Bu illər lazım buna, 10 il, 15 il vaxt gəldi ki, hər şeyin öz vaxtı var. Və dayanmadan da davam. Azərbaycan balaca ölkə deyil, sən tanınana qədər, musiqilərin yaşayana qədər bu vaxt lazımdır. Və musiqi sahəsi elədi ki, orada dayanmaq olmaz, mütləq. Dayandın, baxdın. Uğurlu, uğursuz oldu, mütləq davam eləmək lazımdır. Davam eləmək. Özü də ki, çox adam deyir ki, mənə bir dənə, məsələ üçün bəstəkərəm, mənə bir dənə hit mahnı yaz. Hit mahnı olmur. Hit mahnı yazırsan, hansısa mahnı, bax, məsələn, bir neçə mahnı gedir də, gedir, bir, iki, üç, dördüncü görürsən, tutdu. Elə də ki, elə davam eləməlisən, məsələn. İndi nə gözdür sizi dinləyənləri, sizin sevənləri, sırada nələr var? Yay mahnısı gələcəkdir inşallah. Artıq biz start vermişik o mahnıya. Hələ ki, bu yoluxdum sənəni, ışığızı gördü. Artıq sosial şəbəkələrdə mən baxıram, izləyirəm, baxıram ki, mahnı sevilir və paylaşılır və çox sevinirəm buna. Növbəti mahnımız bizdə yaya aid olacaqdır, amma hələ ki, demək istəmirəm
nə mənada, şən mənadır. Amma biz bugün tanıtımdan da danışırıq, PR və marketing ilə birazdan danışacağıq. Bəs bax mahnını çıxartmısınız artıq. Bəli. Tanıtım üçün məsələn bilirəm ki, efirlərə çıxırsınız, onları təqdim edirsiniz. Bundan əlavə məsələn sosial mediada və s. başqa bir tanıtım kampaniyası belə bir fikirləşirsinizmi xüsusi olaraq, yoxsa elə tanıtım ənənəvi qayda ilə davam edirsiniz? Ənənəvi qayda belədir. Əsas birinci növbədə efirdə mahnıları ifa etmək bu bir ikincisi. Sağ olsunlar, mən hansı mahnını oxuyuramsa, dərhal radiolarda səsləndirirlər, dərhal. Demək olar ki, bütün radiolar səsləndirir mənim mahnılarımı. Çox sağ olsunlar, təşəkkür edirəm. Ondan əlavə də, yenə deyirəm, bu indi Allaha şükür, hər kəsin öz televiziyası var. Televiziyada nədir? Telefon. Telefondur. Çinarə necə çıxdı yadınıza gəlir, Məlizadə? Çıxardı, nə oxudu? Gedə üzü küləyə. Yox, yox, gedə üzü küləyə yox. Yadımdan çıxdıyım. Yox, yox, gedə üzü küləyə ilə çıxmadı. Şimdi mucərim ilə çıxdı. Yadınıza gəlir. Stola vırıb. İlk dəfə, bəli. Stola vırıb oxudu. Çox şirin oxudu. Və salam. Heç nə eləmədi. Stola vırdı və şirin oxudu. Bal kimi oxudu. Mahnı tutdu, sevildi və ondan sonra bu qız başladı yaradıcılığını davam etməyə. Elə də ki, bax, bəndə də elə, bizdə də elədi də. Və biz bilirik ki, siz... Yəni, sosial şəbəkələr ən əsas. Hə, bir dəqiqə, mənim bir sualım var. Buyurun, buyurun. Səni görmüşkən bir sualım var. Buyurun. Bax, deyirsiniz ki, mahnı hansısa bir anda bilmək olmuşdur. Elə deyil mi? Amma, məsələn, bura mən dünən bir görüşdə idim, toplantıda idim. Orada mahnının tutub-tutması, alınıb-alınmayacağını necə hesablayırdılar? Baxdım ki, toplantıda 5-6 nəfər var. Hər kəs bu söz işlədir ki, mahnından biraz ifa ilə nəqarətin sözləri yadda qalandısa biraz TikTok-da tutacaq. Bəli. Əgər TikTok-da tutdusa, bilin ki, YouTube-da da tutacaq. Bəli. Və hər yerdə tutacaq. Bəli. Amma əvvəl TikTok yox idi ki. Yox idi. Amma mahnılar tutan mahnılar vardı, gözəl. Yəni, PR TikTok-dan başlamırdı. O vaxtı yox idi. Amma məsələn, indi isə 15 saniyəlik TikTok-a mahnı yükləyirlər. Əgər alındısa, həmən artıq onun piyarına başlayırlar. İnanın, bax, mən sizə bir söz deyəcəm. Məsələn, mahnını tam bölüşürsən, baxmırlar. 15 saniyə. 25 maksimum. 15 TikTok-un... Olsun 15 saniyə. 15 saniyə TikTok-un... Təsəvvizə gətirin, bax, yoluxdum sənənin ifa elədim dərhal. Hissəsə də bölüşdüm və bütövdə bölüşdüm. Bütövdə baxış azdır. Amma hissəsələrdə 15-20 saniyələrdə... Hansı mahnınızı TikTok-da paylaşdınız, tutdu? Yoluxdum sənə, baxınızı. Amma bilirsiniz də, TikTok-da sadəcə mahnını, məsələn, YouTube-da paylaşdığınız kimi paylaşanda da trendə düşmür. Onu TikTok üçün xüsusi video çəkilməlidir. Bəli, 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 bəli. O cür üsullardan istifadə edirsiniz. Əlbəttə, əlbəttə, çəkmişəm. Demək, TikTok-dan ayaqlaşırsınız. Ayaqlaşıram. Və orada da... Statistika ilə ümumiyyətlə ayaqlaşıram. Bunu siz özünüz məşğul olursunuz, yoxsa çalışdığınız xüsusi əsrlik komandası var? Yox, yox, bütün işlərimi özüm aparıram. Özüm, ancaq özüm. Məndən yaxşı, mənim işimi məndən yaxşı aparam. Köhnə məktəb siyasətidir ya. Köhnə məktəb siyasətidir. Ən azından köhnə məktəbdən fərqli olaraq yaxşı tutunur. İnanın mənə, o videolardır, bax, çəklişlərdir. Özüm, bax, belə stoy qalmışam özüm üçün. Qoyuram, işıqlanma var, hər şey var. Hər şey özüm edirəm və... Normal da alınır. Əla. O zaman biz sizə təşəkkür edirik. Bilirik ki, tələsirsiniz. Çox sağ olun. Təşəkkür edirik. Bizə vaxt ayırdınız. Qalmaq istəyirsə qala bilərsiniz bu arada. İcazəniz də məndə. Son olaraq istəyir ki, daha bir ifanızı dinləyək. Başüstə. Yeah.
Teşekkür ederim. Çok sağ olun. Minnettarım. Ve sağ bir olun. Daha sabahınız hayır. Her zaman böyle pozitif. Çok sağ olun. Teşekkürler. Yenilikleriniz gözlüyoruz sizden. Çok sağ olun. Ve bayağıdan deyir ki PR marketing. PR marketing ve Nailə xanım bizimle beraberdi. Nailə Mirzəzadə sabahın xeyir olsun Nailə. Tamam. Hoş geldiniz. Buyurun Nailəşim. Mənim əziz dostum. Aha. Hoş gördük seni studiyamızda. Sabahın xeyir olsun bir daha. Ben de hamının sabahını xeyir deyirəm. Her şey əladır. Təbii ki, səhər tezdən burada olmaq daha gözəldir. En yaxşı da, en əsası dostlarla bir yerde. Bəli. Nailə xanım, bu son dönemdə xüsusilə də sosial şəbəkələrin aktuallaşması ilə son bir neçə ildir ki, artıq bu bizim dilimizə yeni bir söz daxil olub, SMM, sosial media marketing və biz bununla da öyrənməyə başladık ki, sən demə, marketing deyilən xüsusi bir sahə var imiş, yəni sadəcə məhsulu istehsal eləmək bəs eləmir. Bunu düzgün şəkildə təqdim eləmək, onun satışını etmək lazımdır ki, sonra onun geri dönüşünü ürəyin istədiyin kimi ala biləsən və bu bir çox sahələr aiddir. İstər incəsənət sahəsi, istər nə bilim, bax, yani, filmdən tutmuş, şey. Musiqidən tutmuş, marketdə yani, satılan məhsula kimi. Şey. Hə, alma belə, yəni banan belə marketingdə satılmalıdır ki, o geri dönüş ala bilsin. Gəlin bir mütəxəssis kimi topu ötürüm sizə, siz bir başa salın bizə ki, bu marketing ümumiyyətlə nə olan şeydir? Gəlin, bu texnologiyanın inkişaf elədiyi dövrdə təbii ki, bir çoxları əvvəllər ənənəvi marketingdən istifadə edirdi. Yəni ki, bizim el adətindən desək ki, dildən dilə keçirilən bir marketing. Okey, mən bunun yanına getdim, bu əladır, bunu buna tövsiyə edirəm. Bu marketing hələ də davam eləyir. Bəli. Amma məsələ odur ki, artıq texnologiyanın inkişaf elədiyi bir zamanda sosial media, PR marketingi daha güclüdür. Sab, ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab
Ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Azərbaycanda ən ciddi səhvlərdən biri odur ki, PR və marketingi bir-birinə qarışdırırlar. Bəzən elə düşünürlər ki, marketing deyir isə, PR deyir isə, bunların hamısı bir yerdə gedir. Amma əslində elə deyil. PR tamamilə başqa bir sahədir, marketing tamamilə başqa bir sahədir. Bəs bunun fərqi nədir? PR odur ki, biz məhsulu və yaxud da ki, bir şəxsi, yəni təbii ki, bizim əsas götürdüyümüz bir markanı markalaşdırmaqdır. Yəni bizim məqsədimiz onu satmaq deyil. PR-ın məqsədi bunu satmaq deyil. PR-ın məqsədi odur ki, biz onu marka olaraq formalaşdırırıq və brendləşdiririk. Bu brend hala gəldikdən sonra artıq brendi verir marketingə. Marketing başlayır artıq onu satmağa. Və marketing ikisi bir yerdə paralel şəkildə işləməyə başladığı anda artıq bu peşəkar bir nəticə ortaya çıxır və beynəlxalq səviyyədə göstərilir. Amma biz necə edirik? Bir götürür məhsulu bizim ən böyük səhvlərimizdən biri. Məsələn, bir qələm. Götürdük qələmin istehsalını başlayan kimi deyirik ki, bunu satmaq lazımdır artıq. Biz artıq onu brendləşdirmək, onu özünə məxsuslaşdırmaq və onun fərqi nədir? Ümumiyyətlə, bunu biz niyə, yəni qələmi istehsal eləyən yüzlərlə şirkət var. Və mənim fərqim nədir ki, mən o həmin bir şirkətlə, həmin məhsulla bazara girəcəm. Biz o fərqliliyi tapıb, onun PR-ını edib, daha sonra marketingə uğurlu şəkildə daxil olmaq olar. Və bu, bütün şəxslərə də aiddir. Çünki ifaçılardır, aktyorlardır, elə aparıcıların özləridir və yaxud elə biz PR menecer olaraq özlərimizi düzgün təqdimatı bacarmalıyıq. PR dediniz ki, bir məhsulun brendləşməyidir və marketing isə onu satanda artıq. Maraqlıdır. Bir məhsulun bir şəxsində ola bilər. Hə, məhsul deyə. Bir məhsulun PR-ı, yəni onun brendləşməsi nə qədər vaxt alır? Yəni neçə müddət biz onun PR-ı ilə məşğul olmaq, sonra marketingə keçmək lazımdır? Yoxsa elə eyni anda dediniz ki, bu alınmaq eyni anda yox. Çünki bir məsələ odur ki, biz birinci istehsal etdiyimiz yaxud da ki, bir insanı və yaxud da ki, bir biznesi qurulduğu zaman minimum bütün müddətdə PR marketing fərqi yoxdur. Hamısının müddəti 3-6 ay ərzindədir. Əgər 3-6 ay ərzində biz ən azından düşündüyümüz bir istiqamətdə sıfırdan başlayıb bir 10%-ə qədər qalxmışıqsa, deməli bunun nəticəsi olacaq və artmağa bu faiz davam edəcək. Amma yox, biz sıfırdan başlayıb və ümumiyyətlə heç tanıda bilmiriksə, deməli bu uğurlu biznes deyil və yaxud da ki, uğurlu bir şəxsi seçməmişik PR üçün. Yəni artıq geri dönüş, geri addım atmağa başlayacaq. Və məsələ bir də nə yerdədir? Biz bəzən görürsüz də TikTok-dur, sosial şəbəkədir. Çünki SMM-in özü belə geniş bir anlayışdır. Biz SMM deyəndə fikirləşirik ki, mən məsələn mahnı çıxartdım, sosial şəbəkədə paylaşdım və yaxud da ki, bir məhsulu çıxartdım, bir səhifəni açdım, elə toxumayla məşğuldur xanım, bir məhsulu başladım satmağa. Bu SMM deyil. Bir paylaşım etmək SMM deyil. Sosial media menecerim belə orada toxumalıdır. Toxumalıdır. O da bir, o bizim Azərbaycan sayağı bir yanaşmamızdır. Əslində o da deyil. Sosial media menecerinin özü belə müxtəlif qollara məxsusdur. Yəni, beynəlxalq səviyyədə bu cür idarə olunur. Onun kontent menedjeri tamamilə fərqli olur. Onun paylaşımı belə hansı saatlarda olan idarəçi belə tamam fərqli olur. Onun cover fotoları, ümumiyyətlə fotoları, dizaynları, dizayneri belə tamam fərqlidir. O çəkilişi reallaşdıran belə tamamilə fərqlidir. Bəli, copywriter belə tamamilə fərqlidir, kreativ direktor belə tamamilə fərqlidir. Yəni, bunların hamısı birləşdikdə artıq SMM olur. Biz nə edirik? Bir insanı götürürük. Deyirik ki, sən götür mənim səhifəmi idarə eləməlisən və hər şeyi sən eləməlisən. Sən paylaş da, hələ bunun targetingi də var. Yəni, paylaşılan bir postun təzdən yenidən onun daha öndə çıxarmaq, çatdırmaq üçün, bəli, onun sales-u var, targetingi var, hər şeyi var. Biz amma, yox, bir nəfər bunu bacarmalıdır da. Ona görə də bizim çox təəssüf ki, ya müəyyən səviyyəyə gəlib çatırıq, onun davamını aparmırıq. Orada qırılıb qalırıq və yaxud da ki, ümumiyyətlə heç bacarmırıq. Elə başladığımız yerdə niyə alınmır, niyə alınmır, niyə alınmır deyib qalırıq. Yəni ona görə biz sistemli şəkildə bir işi gördükdə, əvvəlcədən qurulmuş planlı olsa əgər və sistemli də onun PR-ını, marketingi işləsək, hər şey əl olacaq. Amma birdən maliyyə çatmır axı. Mən birdən yaxşı, sən gəl bunun qulpunu düzəlt.
O gəlsin bunu düzəltsin, bu gəlsin bunu düzəltsin. Hər birinə də 500 manatdan maaş verməliyəm, elə deyilmi? Yox, onu görən xüsusi şirkətlər var ki, siz ümumilikdə o 500-ü həmin şirkətə ödürsünüz və o şirkət özünün artıq işçiləri fəaliyyət olduğuna görə bəli. 50 manat. 50 manatı da əlbəttə ki, bir var belə getsə, bir də var ki, 50 manat verir. Yox, öyle mi? Şirkətlər artıq çox adamdan işləyirdi ya, onlar ilə aylıq artıq 1000 manat qazanırlar. Onlar şirkətdən çox qazandıqlarına görə müxtəlif olan işlər olduğuna məsələn, görə bunu artıq bir, məsələn, mənim tanıdığım SMM-lə məşğul olan bir bəy var. 5 dənə restoranla işləyir. Bəli. Eyni vaxtda. Amma hər birində tək fərqlidir. Hə? Tək başına işləyir. Tək başına hə. Onda o SMM-dən çox çəkilişi də öz eləyir. Çəkilişi də öz eləyir, coverlarda özü çəkir, ondan sonra tənzimləyir hansı saatda kimlərin qarşısına çıxmalıdır. Amma o bizim dediyimiz kimi, yəni o Azərbaycan sayğı yanaşmadır. Biz bir sahə üzrə peşəkarlaşmaq deyil. Mən Afrikada yaşamıram ki, qurban olum. Mən də Azərbaycanda yaşayıram da. Bizim zaten məqsədimiz odur ki, məsələn, mən indi hazırda İstanbulda biznes idarə edilməsi üzrə təhsil alıram. Artıq magistr üzrə təhsilimdir və Azərbaycanda da Bakı Dövlətdən filologiyasını bitirmişəm, marketingini bitirmişəm. Eyni zamanda müxtəlif PR sahələri üzrə sertifikasiyalarım da var. Və məsələ odur ki, biz elə o peşəkarlığı gətirməyə çalışırıq. Bizim mübarizəmiz budur ki, əgər mən content menecer olaraq formalaşsam, artıq sözləri daha yaxşı seçməyə başlayacağam, mətnləri daha yaxşı formalaşdırmağa başlayacağam. O, həmin mətnləri belə doğru seçməyi, yəni müəyyən qədər də olsa bacarır. Bir bacarı... də bir məqam var, Sayqa xanım, mən onu da vurğulayım. Bax, o bir nəfər 5 səhifəni idarə edir, bəs o 5 səhifənin statistikasına bir baxmaq lazımdır. O insan idarə edəndən sonra yüksəliş varmı, yoxdurmu? Mən əminliklə deyə bilərəm ki, orada heç bir yüksəliş olmayacaq. Çünki o insanlar, çünki mən də tanıyıram elə insanları, o insanlar yalnız çəkib, xüsusi dizayn eləyib, paylaşım işinə baxırlar. Və artıq sosial... o səhifə yüksəlmə olmur. Əgər ağır restoranlar ayrı-ayrı restorandır, deyilmi? Mən əgər bu mən o qədər pul ödəyirəmsə, mən oradan bir zəiflik görsəm, o restoran sahibi bilmir onu. Yox, o elə bilir ki, elə belə də olmalıdır. Onlar... Yox, yox, çox qəşəng bilirlərsən bugün restoran sahiblərini. Çox da şey hesab eləmə ki, onların başı ancaq qarışır yeməyə gələnlərə filan. Yox, onların hər biri sosialı izləyirlər. Və nə qədər gəldi, nə qədər oldu, necə oldu, nə qədər ödənişli reklama pul qoyuldu, hamısını izləyirlər. Sadəcə olaraq Instagramda belə bir şey var ki, zaman ayrılaması var. Həmin şəxs çox güman ki, 5 dənə səhifəni idarə edirsə, gedir həftədə bir dəfə və yaxud da ayda bir dəfə çəkilişini eləyir və onun zaman ayrılamasına qoyulur və zaman ayrılamasından paylaşımlar gedir. Amma məsələ odur ki, o paylaşımları paylaşıldığı zaman bəzən olur, işi olur və s. məxsusları olanda orada deməli, status deyilən bir şey var da ən üst mərtəbədə və onu daima anında paylaşmaq lazımdır. Anında qoyduğu an nəticə daha yaxşı olur, nəinki belə. Ona görə də çox yaxşı olardı ki, hər sahib peşəkarlaşmalı doğru getsin. Mən bu işi də nəyi oxşadıram? Sərdən Fuadla biz nələrdən danışırdıq ki, bu mahnıları mən ifa edirəm, amma digər adamlar var ki, məsələn, digərinin daha populardır. Onlar nə gəldi? Oxuyacaqlar da, əsas odur ki, tutsun, tamaşaçı sevsin. Hı-hı. O da deyir, yox, mən bilirsiniz, mən daha geniş düşünürəm. Bu marketing də elədir, daha geniş düşünür, nə bilim, şeylər arası, ölkələr arası. Məqsədimiz odur da inkişaf eləməkdir. Olduğumuz yerdə eləyim. Qalmamaqdır. Mən onda elə bu toy mahnılarına başını bağlayıram. 5 dənə restorandan 500 manatdan 2500 Allah xeyir versin. Otururam evimdə reklam eləyirəm. Onun nəticəsi hara kimi gedəcək? Onun nəticəsi ona qədər gedəcək ki, bu əgər çıxdı yerinin bir başqası oturacaq. Çünki sistemi qururam. Bəli. Mən zəhmət olmasa Şərafət xanıma mikrofonu ötürərdiniz. Mən onunla danışmaq istəyərdim. Şərafət xanım bax Nailə xanım danışdıqca siz onun dediklərini təsdiqləyirdiniz. Görünür ki, sizin də yəni artıq məlumatınız var bu sahədən. Çünki psixoloqlar özləri də belə müasir dövrdə nəyəki psixoloqlar? Hər kəs bu SMM-ə, yəni sosial media marketinqinə çox önəm verməlidir. Çünki sizin də öz səhifəniz var, orada sizin brendləşməniz mövzusu var. Çünki o qədər psixoloq var ki, o psixoloqların arasından axı siz seçilməlisiniz. İnsan səhifələrə girib baxanda oradan bir sizin paylaşımlarınızdan və s. baxanda bilməlidir ki, aha bax mən bu insana güvənirəm, bu insana mənə fayda gələcək və mən ona müraciət edə bilərəm. Dediyi kimi ənənəvi qaydadan fərqli olaraq, yəni ənənəvi qaydada sizin yanınıza gəlib faydanızı görmüş şəxslər məsləhət görə bilər. Bir də var ki, məsələn mənim ətrafımda yoxdur da elə bir adam ki, sizdən məsələn fayda görüb, mən sizi tanımıram. Amma sosial mediada sizi kəşf edirəm və oradakı paylaşımlarınıza görə mən artıq sizin haqqınıza fikir formalaşdırıram. Siz belə ya da
kimsə deyir ki, Şərafət Şirinli adında psixoloq var. Siz girirsiniz mənim səhifəmə. Bəli. Əgər mənim səhifəm yoxdursa, ya da mənim səhifəm çox bərbaddırsa, dağınıqdırsa, pistirsə, siz fikirləşirsiniz ki, görəsən nə baş verir? Doğrudan mı bu yaxşı psixoloqdur? Adətən indi bu saat cavan uşaqlar gələndə mənim yanıma 18, 19, 14, 15 deyirlər ki, Şərafət xanım, girdim, baxdım, MDR nə deməkdir, bu nədir, bunu nə üçün eləyirsiniz və diplomlarını soruşurlar. Ana ya da ata deyir ki, ayıbdır, dayan. Deyirəm, yox, yaxşıdır da, oturub, araşdırıb, baxıb, bu çox gözəldir. Bir də, nə üçün, çox üzr istəyirəm, sözünüzü kəsdim, ona görə ki, daha çox danışmaq istəyirəm bununla əlaqədar. Hal-hazırda məhz peşəkarlıq elə ondan görsənir ki, sənin səhifən nə dərəcədə, belə deyim, özünə məxsusdur. Mən məsəl üçün şəxsi səhifəm var. O da ki, mənim şəxsi ailə səhifəm deyil. Mənim Şərafət Şirinli səhifəsidir ki, onu özüm idarə edirəm. İstəyəndə şəkillərimi çəkirəm, istəyəndə videolarımı qoyuram, ara sıra, belə az-az. Təlimlərdə oluram, təlimlərimdən çəkirəm. Bir də o bizim akademiyamızın, ora mən tamamilə daxil deyiləm. Peşəkar bir komanda var ki... Aha, elə onu soruşacaq idim. Bəli, bəli, o peşəkar komanda mənə deyir, nə çəkməliyik, necə çəkməliyik, bu neçə dəqiqə olmalıdır, harada bu görüntü ola bilər və haçan verir, necə verir, necə olmalıdır. Və mən bunu haradan öyrənmişəm? Biz Nailə xanımdan tanışıq. Və bəli, illərdir. Və Nailə xanıma mən bir gün müraciət elədim ki, bir xanım mənim o şəxsi səhifəmi, Şərafət, yəni psixoloq Şirinli olan o səhifəmi aparır və mən işləyəm. Mənim işçim yaxınlaşır mənə, deyir ki, bizim danışığımız belə idi o tək insan aparan zaman. Aha. Mən demişdim ki, sən məndən icazəsiz heç bir paylaşım eləmirsən. Mənə WhatsApp-a göndərirsən, mən o tekstəmi təsdiqləyirəm ondan sonra. Və demişdim, hansı saatlarda mənim boş vaxtlarım olur, sən bu saatlarda mənə göndər, mən təsdiqləyim sonra. Okey, almışdım. Bir gün mənim işçim mənə yaxınlaşır və deyir ki, əlini göstərir, deyir, şəhətam, mənim də barmaqlarım pis durdu, tamamilə başqa bir məsələdən müzakirə gedirdi və bu girib otağa deyəndə mənim barmaqlarım, mən başa düşmədim nədən söhbət gedir. Bir üç saatdan sonra mən girirəm ön səhifəmə və görürəm ki, SMM adlandıran özünü şəxs nəsə bir test qoyub psixolojidir güya, barmaqlarla nə əlaqədar. Və silməmişəm. Hal-hazırda o səhifəmdə də var. Bir 3-4 il bundan qabaq olan bir məsələdir. Silmədim ki, qalsın ki, bir misal kimi mən onu çəkim. Bu birincisi, bu psixoloji test deyil, adı gedir psixoloji test kimi. Hardansa internetdən onu Google-dan götürüb, şəxsən mənim adıma bu çox ziyan bir şeydir. Aha. Və mən insana zəng elədim, dedim ki, təsəvvür edirsən, məni tanıyan, məni hörmət eləyən və mənə güvənən insan öz barmaqlarından baxıb bir nəticəyə gələ bilər. Və bu nə dərəcədə düzgündür, sağollaşdım anında. Düzdür, dedi, ay, yol, mən yenə də eləcəm. Nailə xanım nəyi vurğulayırsa, bu çox düzdür. Copywriting deyilən bir məsələ var ki, orada da çox az cümlələrlə biz elə bir gözəl məlumat, yəni su olmasın da o cümlələrdə, biz elə bir gözəl məlumat verə bilərik. İnsandan, o peşəkardan soruşmaq lazımdır ki, sən nə istəyirsən? Və SMM bu şəxsiyyətin işinə görə, mən məsəl üçün bayağıya gedmirəm, mən xoşlamıram, mütləq yalnız peşəkarlıq lazımdır. Orada psixologiyadan söhbət gedirsə, sübut olunan, dünya üzrə sübut olunan bir məsələlər müzakirə eləyə bilərik. Mən
nəyisə orada yəni də video çəkib bölüşürüksə, deməli bunun arxasında dayanıram və bu doğrudan da işləyir. Mən bunu Avropada da sübut eləyə bilərəm, mən bunu Amerikada da sübut eləyə bilərəm. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Mən dedim ki, Gözəl xanımla birlikdə biz bir dənə sizi tanımırıq. Gözəl xanım. Gözəl xanım və bir də mən, Nailə xanım. İki gözəl xanım. İki gözəl xanım, bəli canım. Və biz indi marketinglə məşğul olacağıq. Məsələn, baxın. Gözəl xanımın burada özünün loqosu var. Brendi var. Brendi aha, var. Avtokurub brendidir. Bəli. İncə sök vardı. Amma bunun içinə salıb ağzını örtüb ki, heç kim görməsin. Yəni elə adamlar var ki, üzərində saxlayır. Bütün məşhur markalar. Hə. Hə, kağızda filan da var, indi hal-hazırda bunu belə saxlayırıq. Artıq müasir dövrdə məşhur markaların çoxu gizlətməyə başlayır. Bəli, və siz bunu reklam eləyə bilərsiniz və bunu baha qiymətə, yəni maya dəyərini biz biraz bundan öncə örgəndik və satış qiymətindən müəyyənləşdirdik, amma siz bunu daha baha qiymətə sata bilərsiniz, düzdürmü? Bəli, bəli. Ha, bəs siz bunu hörə bilərsinizmi? Xeyr, çünki mən... Onu istehsal eləyən deyil də, həmin istehsalın PR-ı ilə marketinə məşğul olan şəxsəm. Ona aha. görə deyirik ki, hər sahə üzrə mütləq ayrı bir peşəkar olmalıdır. Məsələn, baxın, bunu hörmək üçün sizə səbir lazımdır. Sizə, belə deyək, xammal lazımdır, xammal üçün pul lazımdır. Və eyni şey də sizə elə gəlmir ki, eyni şey də reklamdadır. Reklama PR-a başlamaq üçün bizə əvvəlcə bir hansısa bir kimlərsə lazımdır. Şəxslər və lazımdır, onları da, gəlir lazımdır. Bəli, onlara da yenə maddiyyat bəli, lazımdır. Bəli, bəli. Yəni, biz nə ediriksə edək, biz nə iş görürsə görək, öncə bizim maddi, kiçik də olmuş olsa maddi maddiyyatdan olmalıdır, başlamaq. Bəli. Məsələn, mən deyirsə, aparıcı da özünü PR eləməlidir. Düzgün PR eləməlidir. Məsələn, mən hisslərimə görə PR eləmişəm özümü. PR eləmişəmsə, əgər adlandırmaq olarsa, bilmirəm onu. Təqdimatınızı eləmsiniz. Hə, öz təqdimatımı. Zatən artıq buyam, yəni. Biraz şey çıxmasın da. Amma buna görə mən pul deyil də, ağlımı qoymuşam ortaya. Elədir? Bəli, baxın, bir məsələ də var da. Məsələn, bayaq Şərəfət xanım sözünə qüvvət. Bu Instagramdır, TikTokdur, sosial şəbəkələr artıq bizim şəxsiyyət vəsiqəmizə çevrilibdir. Yəni, biz əvvəllər kimdənsə bir məlumat almaq üçün soruşurduqsa, indi bəzən elə bilirik ki, o sosial şəbəkə bizə yaramır, amma həqiqi şəkildə o sosial şəbəkələr yarayır ki, biz ora girib, araşdırıb, baxırıq. Ona görə də həmin sosial şəbəkədə siz öz ürəyiniz olaraq, beyniniz olaraq, özünüz olaraq yerləşdirdiyiniz hər şeylər əslində sizə geri dönüşü qayıdır. Çünki mən belə verilişə gəlməmişdən öncə Sayqa xanımı təbii ki, sizi tanıyırdım, amma yenə də sosial şəbəkənizə baxıb sonra gəlmişəm. Amma mən o çoxdan da işinizi paylaşmıram. Gördüm, paylaşmışsınız. Mən Sayqa xanımı da tənqid edirəm o sosial şəbəkəsinin səhifəsinə. Gördüm, paylaşımınız yoxdur. Əlini təsli sildirmişəm. Şəkli, artı deməli, mən dəyişmişəm bu arada tamaşaçılarda deyə. İnstagram Azərbaycanda. Mən çəkmişəm o şəkildə. İnstagram Azərbaycanda. PR menedjeri mənəm. Mən PR menedjerim Farizdir. Nəyə görə? Çünki Azərbaycanda Instagram artıq fəaliyyətə başlayanda mən də Instagramı açdım və bir dənə şəkil qoymuşdum. Üstündən neçə il keçib bilmirəm, amma bir 100 il keçib və bu günlərdə mənim göz yaşım axa-axa Fariz o şəkil dəyişdi. Amma məsələ odur ki, ilk başlayanlar kimlər başlayıbsa, Instagramda başlayanlar və dayanmadan fəaliyyət göstəribsə, bugün blogger dediklərimiz və çox yaxşı gəliri əldə edənlər məsələ o şəxslərdir. Yəni, siz də o şəxslərdən biri ola bilərdiniz, çox təəssüf ki. Mən, çünki bilirsiniz necə, mən heç kəsin yazısına kommentari çox az yazaram.
şer çox az bildirirəm. Hər hansı bir hadisəyə video çəkim, görürsünüz bu filan kəs filan elədi, belə niyə elədi, niyə? Belə şeylərlə işim olmaz. Ya özüm üçün baxaram səhifəyə belə deyərəm, hə düz deyirsən, ya deyərəm, yox, amma oraya heç nə yazmaram. Yəni, ən azı mən bir dənə like eləyə bilərəm. Çünki mən elə gəl ki, mən bu şeyi görürəmsə, mənim, siz mənim dostluğumdasınız və siz nə isə paylaşmışsınız, elə deyilmi? Və burada sizin əziyyətiniz var, ona görə mən onu like eləyə bilərəm. Ondan o tərəfəsi və ya da təbrik sözü yaza bilərəm. Amma orada onu yaşayanlar var, orada qıcıqlandırsınlar. Məsələn, yetərincə məni təhqir eləyənlər olub da, elə Instagramda da, YouTube-da da. Əvvəllər mən çox narahat olurdum, çox həyəcan keçirdirdim və hətta verilişi yarımçıq qoymaq istəmişəm. Mən buradan bizim rəhbərimiz, əzizimiz Rəşad müəllimi salamlayıram. Rəşad müəllim mənə dedi ki, Sayğı xanım, ben sizi təhqir eləyiblər deyirsiniz, ağlayırsınız, ağlamayın. Sadəcə olaraq bir dənə şey yadında saxla ki, bütün bu mənfi rəylər sizə güc verir. Ona görə mən şərh yazmıram, heç kəsə güc vermək istəmirəm, özüm gücə ehtiyacım var. Sosial mediada paylaşımların, bax deyirik də, o populyarlaşmaq, blogger kimi məsələn çox böyük kütlələri öz ətrafına toplamaq, ki onlar səni izləsinlər, faydalı olmaq çox vacibdir. Yəni paylaşımlar sadəcə, hə, mən özümü paylaşım deyə yox. Yediyimi, içdiyimi paylaşım. Sən, məsələn, yediyini, içdiyini belə paylaşanda elə bir paylaşım etməlisən ki orada, oradan Sövdür. İzləyici səndən nəsə öyrənə bilsin. Bəli. Məsələn, bu dəqiqə blogerlər nəyə görə populyardırlar? Məsələn, məşhur sənətçilərdən, aktyorlardan, müğənnilərdən blogerlər daha populyardır sosial şəbəkədə. Çünki onlar faydalı post paylaşırlar. Məsələn, kimsə xanımlar makyaj edirsə, makyaj edirsə, məsələn, o paylaşır ki, hansı ləvazimatlardan istifadə edir. Bunu müğənnilər paylaşmır axı, müğənnilər hazır formada artıq çıxır. Məsələn, tutaq ki, food blogger, əgər ərzaq blogger tutaq ki, bir yemək paylaşırsa, o onu necə hazırlayırsa onu paylaşır. Artıq yemək öyrənmək istəyən şəxs hamısı onu başlayacaqlar izləməyə. Nəinki, sadəcə, hə, mən bunu yiyirəm. Sənin yeməyin heç kimi maraqlı deyil. Sən onu necə hazırlamışsan, o yeməyin içində nə qatılıbdır, nə qədər müddətdə pişməlidir, nəyi nə qədər qatmalıdır, onu paylaşanda maraqlı olur. Bax, məsələn, siz hazırda psixologiya sahəsindəsiniz. Sizin postlarınız insanlara faydalı olduğu təqdirdə sizin izləyici kütləniz orada artmağa başlayır. Nəyə görə? Bəlkə də o paylaşan şəxs var idi, hansı ki, sizdən icazəsiz əl paylaşmışdı. O sosial şəbəkədəki izləyicilərin əslində diqqətini çəkməyə çalışmışsınız. Çünki çox adamın marağı var psixoloji testlərə və s. ki, səhifədə bəlkə də aktivliyi artırmaq istəyib, ki, şərh çox gəlsin, daha çox insan bir-birinə göndərsin bu psixoloji testi və s. Və yaxud da ki, sadəcə həmin günün paylaşımı olsun deyə paylaşıb. O da ola bilər. O da ola bilər. Amma bilməm, paylaşımlarınızda... özü də qara piyar eləyib. Qarapiyarda güclü olur axıb. Peşəkarlar arasında, hə, qarapiyarda, amma bilməyən izləyicilər arasında bilmir axı, o heç düzgün yanaşmadı deyil. Sadəcə elə ham bir-birinə göndərir ki, gəlin biz də bu testi eləyək. Paylaşımlarınıza ən çox nəyə diqqət edirsiniz? Məsələn, psixoloji məlumatlar çatdırırsınızmı insanlara, testlər yenidə keçirirsinizmi orada, buradan sizi, məsələn, tanımayan şəxslərə bildirək, biz də girək artıq sizi izləməyə başlayaq. Belə deyim də, Sayğı xanımı dəstəkləyəcəm bu arada. Elə bir insanlar var ki, mən də o insanlara daxiləm ki, çox az paylaşımlar eləyirik. Ona görə də istəyirəm ki, o peşəkar səhifəni peşəkarda aparsın. Niyə? Ona görə ki, vaxtımız olmur. Bu bir. Amma storylərimi hər gün paylaşıram. Hər gün story paylaşıram. Həvəsimiz olmur. Və orada bir məsələ var. Mən mütləq peşəkarlığı saxlamağa çalışıram. Baxın, bir çox testlər var ki, gənc insanlar girirlər və bilmirlər ki, bu test doğrudan mı istifadə olunan testi, yoxsa elə kimsə gecə durub barmaqlarına baxıb, hesab eləyib ki, elə 3-4 dəfərdə eyni bir şeydir. Nənəsi deyib ki, balaca barmaq böyük olanda qohuma əl gedirsən və onu da elə bir yazıb, qoyub ora. Elə bir şeylər var. Və
Bəli, elə bir şeylər var. Bu düzgün deyil. Şərfət xanım, Nailə xanıma geri gəlmişəm bir sual vermək istəyirəm. Siz komanda şəklində işləyirsiniz, şirkət şəklində işləyirsiniz və sizə müraciət edən belə deyək də, şirkətlərdir və yaxud da ki, fərdi şəxslərdir. Bəs sosial formatda nələr işləyirsiniz? Çünki Şərafət xanım danışanda mənim fikrimdən o keçdi ki, siz bu işi görürsünüz. Qanararınızı alırsınız, nuşican, çünki əziyyətiniz var. Bəs sosial necə eləyirsiniz mi? Və indiyə qədər hansı sosial layihəviz olub? Sosial layihə olaraq biz onsuzda müxtəlif tədbirlərdə adətən iştirak edirik onsuzda və o tədbirlərin belə, yəni illərdir də, 12 ildir ki, onsuz tədbirləri təşkil edirik. Ayta xanım gedən planlarımız var və onlar onlar bilirsiniz ki, müxtəlif autizmli uşaqlarla bir yerdə onların yaradıcı uşaqları var, həm ifa edirlər, həm rəqs edirlər və yaxud da yemək bişirirlər və s. kimi keyfiyyətləri var. Onlarla bir yerdə müxtəlif tədbirlərimiz olacaq. Və elə mən də onu qeyd edeyim ki, onların PR-larına dəstək oluruq. Bir neçə proqrama, yəni bir iki günə autizmdən əlaqəli bizim də çox maraqlı bir proqramımız olacaq. Bəli, biz də mütləq bir fərqindəlik yaradacağıq. Bəli, mütləqdə biz bunu o istiradlı uşaqları biz də çağıracağıq bizim studiyamıza, onları tanıyacağıq. Və mən çox istəyərdim və bunu necə PR edirsiniz? Məsələn, mən ola bilər öz səhifəmdə passivəm, yəni paylaşım filan. Amma mən aktivəm, çünki hər dəqiqə hansı bir məqamda, indi də məsələn efir bitəndən sonra birinci açıram mənə zəng eləyənlər, sonra WhatsApp, sonra Instagram. Elə deyilmi? Bəli, mən harada sizi tapa bilərəm? Siz əgər sosial şəbəkədə aktivsizsə, mütləq ki, orada tapacaqsınız və mənim özümün WhatsApp-ımda və yaxud da ki, sosial media olaraq öz kontaktımda, sadəcə olaraq telefon kontaktımda 10 mindən çox insan var və mənə öz dostlarım mənə, siz yoxsunuz, bugündən 10.000.1 bugündən olacaqsınız və bəzən dostlar mənə zarafatla Google, deyilər ki, canlı Google-sansan, yəni istənilən bir şey axtarış verəndə, istənilən bir elanı verəndə minimum orada hər kəs görə bilir və necəsə faydalanırlar. Hətta statusundan iş tapanlar da olub. Mən hal-hazırda, əgər kimsə iş axtarırsa, Nailə xanıma müraciət edirəm və onun dostları var ki, onlar göndərlər ki, Nailə belə və mən iminna deyirəm ki, mən bu mütəxəssisdir də, insan bu mütəxəssisdir. Nailə xanım, tənbəllik deyiləmir, göndərir onu mənə. Mən göndərirəm o insana. İşinə də, insan pul oradan çıxar. Yox, onlar tamamilə ödənişsiz. Yox, yəni bu sosial işdir. Hər dəqiq indi düzdür, qanar olmaz, bu sənə sahəndir. İş axtaranlar, ən çox narahat edənlər, yəni hansı ki iş problemləri yaşayırlar və yaxud da ki işçi axtarırlar. Bunların çəkilişləridir, fotolardır, videolardır və yaxud da ki mən başqa bir kanalda verilişdə prodüser olaraq fəaliyyətdə göstərirəm, onların da PR-ıdır. Yəni, onları da biz o formada maksimum dərəcədə dəstək olub, paylaşımları, hər şeyi yerindəcə reallaşdırırıq. SAP ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. SAP ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Sosial media marketingdən danışırıq və PR çox önəmlidir dedik və dedik ki, PR və marketing tamamilə fərqli-fərqli sahələrdir, hərəsinə ayrı-ayrılıqda diqqət etmək lazımdır. İlk olaraq, təbii ki, bir məhsulu brendləşdirməliyik PR-la və daha sonra marketingdə onu bazara təqdim edib satışını yüksətmək lazımdır. Və biz bayaqlarım Instagramda və digər sosial şəbəkələrdə postlardan danışdıq ki, necə olmalıdır və s. Hətta əvvəllər daha çox tənqid edirdilər, indi biraz ötəri keçdi biz, kim nə yiyir, içir, hara gedir və sələ hər şey paylaşır. Amma elə ən çox maraq doğuranda elə həmin səhifələr olur, mən sizə deyim. Kim nə yiyir, nə içir. Baxın, dünyada da o... Mən deyim niyə. Onun psixoloji faktları var. Şərafət xanım daha yaxşı. Deməli, hal-hazırda alimlər sübut ediblər ki, gün ərzində 2 saatdan artıq insanlar sosial, yəni yeni yetmələrdən, elə böyüklərdən də gedir söhbət. Yəni, internet üzərindədilərsə və bəyaların Fuad bəy də dedi ki, 15 saniyədən artıq
mahnını bütöv qoyur, ancaq qısalara baxırlar, o bütün mahnıya 3 dəqiqə olsun, maksimum 4 dəqiqə, 4 dəqiqə yarım olsun mahnı. Ona baxış az olur. Niyə? Bu bizim beynimizlə əlaqədardır və beynimizin fəaliyyəti ləngiyir. Təsəvvür edirsiniz və diqqətimiz zəifləyir, yaddaşımız zəifləyir, məntiqimiz zəifləyir və uşaqlıqdan böyüyə kimi biz əgər sosial şəbəkələrdə çox bir vaxt keçiririksə, bu o deməkdir ki, bir neçə müddətdən sonra beynimizin fəaliyyəti zəifləyir. Ona görə də uzun mətnlər oxuya bilmirəm, maraqlı oldu, maraqsız oldu, diqqətimi cəmləyə bilmirəm, yadımda qalmır. Bu problemlərlə dünya rastlaşır. Bəli. Və bir neçə müddətdən sonra bu əməlli başda qloballaşacaq. Bu düzgün deyil. Onun üçün ehtiyatlı olmalıyıq, həm özümüz, həm uşaqlarımız. Deməli, yeni yetmələr daxil yarım saatdan artıq olmaz. Və bunu əgər bir saata gətirib çıxarırıqsa, onda 10 dəqiqə, 10 dəqiqə sutka ərzində olmalıdır. Böyük insanlar dalbadal 2 saat ərzində olmaz. Ona görə ki, məhz yeni neyronların yaranmasına problem yaradır beyin və belə deyim də, o qədər avtomatda işləmək olur ki, yalnız elə yedim, içdim, yatdım, sosial şəbəkədə bəlkə elə bir yaxınlarınız var. Lentanı fırladır, soruşursan ki, nəyə baxırsan? Heç nə. Avtomatik fikirləri var beynində və bu avtomatik fikirlər obsesiyalara, kompulsiyalara, dərin bir depressiyaya və bu ona görədir ki, biz elə bax lentanı elə belə. Ona görə də azaltmaq lazımdır telefondan istifadə. Bəli, bəli. Yox, yəni bu dünyaya qayıtmaq lazımdır. O sosialdakı, o internetdəki dünyadan. Nailə xanım, mən istəyərdim ki, bu sualı sizə ünvanlayım. Çünki bax bayaq mən söylədim ki, əslində paylaşımlar faydalı olmalıdır. Yəni izləyicilər orada nəsə öyrənməlidir ki, siz onu cəlb eləyə biləsiniz, saxlaya biləsiniz səhifənizdə ki, sizin də aktivliyiniz çox olsun, oradan nəsə qazanc əldə eləyə biləsiniz və s. Çünki hazırda sosial mediyadan kifayət qədər paylaşımlardan qazanc əldə eləyən blogerlər var. Bir də var, sırf o dediyim kimi, hər nə etdiyini paylaşanlar. Yəni, orada artıq faydalı olmaq məsələsi deyil. Orada artıq göstəriş var ki, baxın, mən daha lüks restoranlarda otururam, mən bahalı maşın sürəm, mən qəşəng evdə yaşayıram, mənim uşağım bu paltarı geyindi, mənim yoldaşım belə gəldi, getdi və hər şey paylaşdı və o da çox bu böyük popülarlığı gətirir. Əslində, onu soruşacağım mən sizdən. Amma öyrənmək istəyirəm ki, sosial mediada bu cür paylaşımlar etmək necə qəbul olunur bax, bu SMM sahəsində? Əslində, qaydalara görə və daha yaxşı nəticə əldə olunana olunur deyə həftədə 3 dəfə paylaşım, 4 dəfə paylaşım daha uyğundur. Yəni, daha real olaraq hər gün paylaşım deyil də post olaraq 3 dəfə paylaşım və daha çox rilslərə önəm verməli, çünki post önəmi artıq bitibdir. Yəni, video şəkildə. Bəli, video şəkildə rilslərə və rilslərin videoların belə slow şəkildə deyil də kadrlar daha tez-tez dəyişərək, 1-2 saniyədən bir dəyişərək olan kadrlara, çünki insanlar artıq dinamikliyi axtarır və stabil bir şeyə davamlı olaraq izləmək istəmirlər. Ona görə də yəni, daha rəngli, daha keyfiyyət olaraq daha yaxşı çəkilmiş və üzərində videonun üzərində işlənmiş videolar, rəngləri daha yaxşı işlənmiş videolara önəm verirlər və rislərə. Çalışırıq ki, 30 saniyədən çox keçməyən risk videoları paylaşırıq, postun sayını azaldırıq və eyni saatda paylaşımlara daha önəm veririk və stabil müəyyənləşmiş qlobal saatlar var ki, saat 11-dir, səhər saatları 11-dir, çünki insanlar işə gedir, müəyyən bir işlərini reallaşdırır, sonra biraz deyir, baxım görüm telefonda və yaxud da ki, digər şəbəkələrdə nələr var, sonra 8-dir, iş saatindən sonra çıxır evə gedir, yenə də yeməyini yiyir, 6-da 7-də tamamlayır və 8-də baxmağa başlayır və ən son saat 11-də artıq işlərini bitirir və 11-də daha çox baxır və bu 3 saat daha çox baxışı bizə verilən saatlardır. Təbii ki, bu da yenə də orada bir detal hansı var ki, hansı saatlar oldu bir də səhər 11, səhər 11, axşam 8.
8-9 arası və yenə axşam 11-12 arası. Amma bir məqamda var ki, bu bütün tam səhifələrə də aid deyil. Çünki Instagramda, TikTokda elə bir deməli, funksiya var ki, həmin funksiyaya girdiyiniz an orada görəcəksiniz ki, sizin səhifənin ən aktiv saatları hansıdır və siz hansı saatlarda paylaşmalısınız. Ola bilər ki, sizin aktiv saatınız günorta 3-dür. Ola bilər ki, sizin aktiv saatınız günorta 2-dir. Həmin aktiv saatlara nəzərən paylaşımlar eləmək lazımdır. Bu bütün Facebook-da, Instagram-da bəli. Daha çox hansı saatlarda daxil olursa onu müəyyən eləmək. Bəli, bəli. Vallahi, orada belə bir sistem deyil. Var. Məndə isə başqa cürdür. Mən deyirəm ki, məsələn, indi nəsə bir də var belə bəli. Şəkil çəkdik və yaxud da video çəkdik. Paylaşdım getdi. Paylaşdım getdi. Əsas odur ki, ev yox, gec də olmasa məni izləyən özü tapıb baxacaq. Çünki sən statistikanı çox da düşünmürsən, ona görə. Mən statistikanı düşünmürəm, mən oradan qazanc güdmürəm. Önəm daşıyan odur ki, mən ora bot vururlar, nə bilim, nə vururlar, bilmirəm. Onları vurmuram. Fake profillər. Yəni, necə var elədir də, düzdür, bir-iki dəfə səhifəmi vurdular, amma canları sağ olsun, yenə spam oldu, yenə təzdən düzəldi. Ona görə də, belə deyə, məni izləyənlər hələ azdır, çünki yuxarıydı, düşdü. Əsas odur ki, biz düşməyək. Necə ki, bax bizim bu günləri, beləliklə, gözəl xanım, gözəl bir yay üçün biz güya hazırlayırdıq şeyi, necə deyərlər, əlimdəki güzdan hazırlayırdıq, amma balaca çanta oldu yay üçün və bu isə, bu, belə göstərə bilərəm də, telefon bu isə telefon və yaxud da ki, eynək qabı, bu da hələ işləyir, ay, buradan çıxmaz sonra, hə, mən də ancaq körləməkdə bir nömrəyəmi və bunu hazırlayır, bayaq təşəkkür edirəm əzim. Bayaq mən gəldim, gözəl xanım bunu hazırlaya, bir diqqətlə baxdım, görüm, nəsə xatırlaya bilərəm, yəni ha. Bir əlimə alsam, belə buradan salsam, çıxartsam və s. bir cəhd eləyə bilə, gördüm, yox, gözəl xanım toxuya dedim, yox, mənim başım qarışdı. Həqiqətən o qədər zəhmətli və çətin bir sahədir ki, yəni bu hədə, asan görünsə də hər kəsin bacara biləcəyi bir iş də deyil. Halal olsun sizə, əlinizə, əməyinizə sağlıq və əlbəttə ki, bizim qonaqlarımıza təşəkkür edirik. Nailə xanım, çox sağ olun. Öz sirlərinizi bizimlə paylaşdınız və Şərafət xanım, siz də bizim hər dəfə gəlişinizlə studiyamızda çox faydalı məlumatlar çatdırırsınız tamaşaçılarımıza, elə bizim özümüzə. Ona görə də yaxşı ki, varsınız. Bir də bir məqam var, mən istəyərdim ki, Şərafət xanımı tapmışkən və bu mövzunu biz müzakirə etmişkən, onu da sizdən qısaca öyrənim. Çünki efirimizin sonlanmasına az qalıb. Bu sosial şəbəkələrin geniş yayılması ilə, xüsusən də Instagramın şəkillərin çox çəkilməyi, paylaşılmağı, hər kəsdə bir ulduz olma sevdası yarandı. Yəni, əvvəl var idi ulduzlar, sənətçilərdən gedir söhbət. İndi isə hamı özünü ulduz hesab edir və hətta ulduzları heç kim bəyənməməyə başlayıb. Hamıdan məşhuram. Hamı məşhur olmaq, hamı qəşəng olmaq, hamı-hamıdan dəbli olmaq eşqinə düşüb. Bax, bunun psixologiyada bir, necə deyək, nəyi var deyirlər? Adı var. Diaqnozu varmı? Deməli, hal-hazırda ümumiyyətlə hər 5 ildən bir beynəlxalq diaqnoz klasifikasiyası deyək, belə bir şey var. Və orada indi bu saat internetlə əlaqədar, o, siz demişkən, o ulduz olmaqla əlaqədar bir diaqnoz deyək var ki, orada da sən hər bir şeyimi paylaşırsan, yəni gedirsəm psixiatrın yanına, psixiatr bəli suallar verə-verə müəyyənləşdirir ki, xəstəliyin nə qədər irəliyib, belə deyək. Bu narkotik qəbulu kimi çətin müayinə olunan və tədavi olunan bir problemdir hal-hazırda. Ona görə ki, insan fikirləşir ki, yox, bu xəstəlik deyil, bu normadır. Ancaq hər bir yerdə, yəni gedir istirahətə, istirahət eləməkdənsə, hər şeyin şəklini çəkir, özün şəklini çəkir. Bu nə deməkdir? İnsan gərginlikdədir, daima gərginlikdədir, bir relaks olmur. Bizim beynimiz hər bir orqanımız kimi mütləq relaks olmalıdır. Yəni, işləyən bir dövr var və istirahət edən bir dövr var. O insanların beyinləri yuxu yatan zamanda o qədər informasiya bolluğunda olur ki,
gecə yatan zaman o informasiyanı emal eləyib qurtara bilmir beyin. Ona görə də bu xəstəliyi gətirib çıxarır. Məncə bir yəni ki qarşıdakı günlərin birində çox gözəl sumkanız var. Bir daha da gəlin, çox sağ olun. Bu belə bir çünki onu gözəl xanım qırmızı yaraşdı. Bəli, çünki onu gözəl xanım. Gözəl sumkaların tək ünvanı gözəl xanım. Hə, gözəl xanım rəngi də möhtəşəmdir ya. Super rəngi var. Mən sizi qarşıdakı günlərdə yenə gözləyəcəm. Bunu daha geniş hazırlayaq. Gəl Fariz, gəl. Bəli. Əziz tamaşaçılar, bu günlük də efirimiz bax beləcə yekunlaşır. Təşəkkür edirik ki, yenə də bizimlə idiniz. Bilirik ki, hər səhər tez yatırsınız ki, səhər tezdən saat 7-də oyanasınız və Fariz Sayqanı izləyəsiz səhər dəminə baxasınız ki, belə qəşəng, qəşəng, dəmli-dəmli başlayasınız səhərə. Necə deyirdim hər zaman, necə deyirəm hər zaman. Çayımız təzə dəmli, söhbətimiz dəmli-dəmli və bu üç gözəl xanıma təşəkkürümü bildirirəm. Xanım, təşəkkürlər. Və son olaraq mənim üzərimdəki pencəyə görə Rodrigo geyim mağazasına təşəkkür edirəm. Əhmədli metrosunun çıxışında yerləşir. Rodrigo Azərbaycan səhifəsinə daxil olub. Digər modellərlə, qiymətlərlə tanış ola bilərsiniz. Super kampaniyalar var, mütləq faydalanın. Və Fariz, deyirəm ki, bax görürsən, burada üç dənə gözəl xanım var. Mən də sənin dostunam da, mən də amma xanımam. Ona görə də bu xanımların arasında gözəl bir ifa nə deyirsən. Sağollaşmaq üçün, tamaşaçılarımıza görə. Sevə-sevə. Odlansın eşq səslənəcək. Bilirəm, odlansın eşq deyirəm və bilin ki, mənim odlu eşqim sizin üçündür. Sizi sevirəm. Bütün sabahlarınız xeyrə açılsın. Görüşmək ümidilə. Əsirlər qarışsın, hisslər danışsın Baxışınla qəlbim eşqdən alışıb yansın Bu sevgi dastanı dünyaya yayılsın Hamı bizim sevgimizdən danışsın Zamanı biz alaq heçə Gecə yaman uzun gecə Məni sənlə görən tək aydı o da gizlincə Hiss edilmir mənə heç aman Dayanmadan doymadan Yaxın ol toxunum sənə bu gecə səssizcə Odlansın eşq hisslər alovlansın Bir an zaman dayansın Duyğular havalansın Odlansın eşq hisslər alovlansın Bir an zaman dayansın Ehtirasdan hər yan alışıb yansın Ətirlər qarışsın Hisslər danışsın Baxışınla qəlbim eşqdən alışıb yansın Bu sevgi dastanı dünyaya yayılsın Hamı bizim sevgimizdən danışsın Zamanı biz alaq heçə Gecə yaman uzun gecə Məni sənlə görən tək aydı o da gizlincə Hiss edilmir mənə heç aman Dayanmadan doymadan Yaxın ol toxunum sənə bu gecə səssizcə Odlansın eşq hisslər alovlansın Bir an zaman dayansın Duyğular havalansın Odlansın eşq hisslər alovlansın Bir an zaman dayansın Ehtirasdan hər yan alışıb yansın Odlansın eşq hisslər alovlansın
yansın, bir an zaman dayansın, duygular havalansın. Odlansın aşk, hisler alansın, bir an zaman dayansın, ihtirastan her yan alışıp yansın. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəminə baxdınız.